Sabahınız hayırlı olsun dostlar. Bugün 4 Ağustos 2024. Osmanlı kanalının canlı yayını izleyirsiniz. Bugün mühteşem bir müzakirəmiz olacaq. Çünkü hamımızın darıx darıxdığı değerli ziyalımız Esfendi Erber Vahabzadı bugün canlı yayımda bizim konağımızda. Her vaxtınız hayırlı olsun Esfendi Erber. Hakikaten darıxmışıq sizin için. Hoş gördük sizi. Her, her vaxtınız hayırlı. Hoş görmüşüz sizi. Mən də çok darıxmıştım. Sizin için, seyirciler için. Bəli, sualımı bizə... boşaltmaq üçün. Bəli, bəli, bəli bizə tez-tez tez-tez yazırlar ki, Svəndər bəy dəvət edin. Hətta mənə əsəbləşənlər də var ki, niyə görə dəvət etmirəm. Çox-çox xortsuz görməyisəmdir mənim. Suallarımız açıq deyim ki, çoxdur. Uh, və müxtəlif vəziyyətlərdə biz fikirləşirdik ki, görəsən Svəndər bəbzadı bunu görsəydi nə edərdi? Məsələn, şuşa media forumuna bu barədə sizən mütləq soruşacağam. Etirazınız qəbul olunmayacaq yana görə izləyicilərimizdən xahiş, əvvəlcə də bəyənin və paylaşın bu yayımı. İşməndirəm, əvvəlcə hər halda başlamaq istərdim. Azərbaycan da biz bir dava başlanıb. Bilmirəm, buna müxtəlif prizmadan yanaşmaq olar, amma yəni heç vaxt dilə gətirilməyənlər bu gün dilə gətirilməkdədir. Bəlkə də bundan əvvəl Ə, kimlərin ağlından keçənərlə Osmanlı qızı kanalında biz bunları dilə gətirirdik ki, orada qaçılmaz bir mövqe, fərqləri var. Biz əminiki qabalı qap arxasında hansısa çəkişmələr, hansısa gərginlik yaşayır. Amma artıq bu həftə bu publik surətə aparıldı. Bizim ən yaxın, ən dəyərli, əvəzsiz müttəfiqimiz Türkiyə ilə münasibətlərdə ə, və biz yandaş medianı baxsaq, açıq aydın ə, daş hatırlar Ankara tərəfə ki, ə, halbda Türkiyənin verdiyi bütün silahlara görə axırıncı qəpiyənə də ödənişıq və səre viləxə İsmailbəy Vəhabzadə bu faktdan nəfirləşir. Birisi siz həmişəsiz deyirsiniz ki, bir həftədir. Bu bir həftə deyil. Gəl onda əvvəlcədən başlayaq bütün məsələləri əvvəlcədən işıqlıb aydınlıq gətirək. Bilirsiniz 30 il bundan əvvəl 32 bundan əvvəl er Rus Erməniylə birləşib bizim anamızı ağladırdı. Bizə qovulmuşdu, yerimizdən, torpağımızdan didərgin idik biz. Hamımız bilirik bunda. O zaman siz də Bakıdaydınız. Mən də Bakıdaydım. 30-32 il bundan əvvəl Erməniyə Rus birləşi bizə zülm eliyirdilər. O zaman Türk harda idi? Və mən də siz mənə sual verdiniz ki, mən də sizə sual vermək istəyirəm. O zaman Türkiyə harda idi? Türkiyə qan ağlıyırdı o zaman bizə baxıb. Amma biz Türkiyə müraciət eləyə bilmirdik. Ona görə ki, Rus qoymurdu. Rus qoymurdu. Nə Lebonter Patrasyanın vaxtında, nə Kaçaryanın vaxtında, nə Sarkisyanın vaxtında. Rus imkan vermirdi. Rus sizi gözlü çıxardıram sizə. Nə Türk, burada mənəm rəhbər. Sonra hakimiyyətə gəldi Paşinyan. Paşinyan hakimiyyətə gələndən sonra Rus gördü ki, Paşinyan ipə səpa yatmır. Nə qədər bunun başını sıxarladılsa, gördü ki, mümkün deyil. Paşinyan Paşinyandır. Paşinyan əvvəlcə, bilirsiniz, o xudan gəlmişdi. Dedik ki, xuşdan bəs oynadı, elədi, atdan da düşdü. Nə dedi, nə demədi və ondan sonra Rusiya bunu ha ipəsbə yatdırmaq istədi, gördüyü yox. Paşinyan üzünü tut qərb tərəf. Bilirsiniz, Ermənistan heç zaman işğal olunmub Rusiya tərəfindən. İşğal olunan mən olmuşam, bir də Gürcü olub. Rusiya məni işğal eliyib və mənim torpağımı verib Ermənistana. Mən bunu demişəm 3 il bundan qabaq, 2 il bundan qabaq. Keçəndə və indi də deyirəm. Əvvəl buna vermişdilər 9000 kvadrat kilometr və bunlar Hindistandan gəlmişdilər İrana. Bunlar Dravid tayfaları. Dravid baxırsan ensiklopediyada, Dravid tayfalarındandılar. Üz quruluşları da həmişə oxşuyur və bunları gətirdi. Ondan sonra İranda qalandan sonra bunları 1828-ci ildə bunları gətirdi. Bunlara ərazi verdi. 900 min kvadrat kilometr, sonra oldu 12 min, sonra oldu 19 və s. Və hər dövrdə 72 ilmən rusun taxtağında olmuşam. Bu 72 ildə 4 dəfə mənim torpağımı kəsil verib Ermənistana, Rusiyaya. Bilirsiniz, bundan başmaq lazımdır. Rusiya hər dəfə verib və birdən-bir Ermənə eləbildi ki, çox asan tərşiyi almaq. Dedi mən özüm də ala bilərəm. Rusiyasısız Rusiyamsə buna kömək olurdu, inandırırəm sizi. Əgər Sovet dağılmasaydı, Sovet daxilində qalmış olsaydı, busa Dağlıq Qarabağ, Qarabağ da Ermənistan tərkibində idi. Biz hər devirdə bu kəsib bizdən. Axırıncı dəfə torpağa kəsib verib 1982-ci ildə və bunu dələ gətirən yoxdur. Bir Şamil Rəzizadə var idi, baş nazirin birinci müavini. 82-ci ildə getmişdi Qazax tərəfdən. 6-dı 7 kənd verdi, hətta düşən kimi maşından Ermənlilərə dedi ki, həyat yoldaşı Erməni idi. Barevant ces idi. Sonra bunu döydülər, bizimki Azərbaycanlı ayağı da sındı, Gəldəman torpağı verdilər. O torpaqdan heç kim danışmır bu saat. Bu olub 82-ci ildə. Bunu bilirsiniz? Aha. İndi bir torpaqları rus gördü ki, Erməni ipə-səpa yatmır, heçcürə deyir ki, yox. Və onda parmaq göstərdi Azərbaycanlıya. Deyirik mən kənardayam, sən necə edirsən, evə get, torpaqları al. Türkiyə müraciət elə. Onda biz Türkiyə müraciət elədik. Türk də çox canla başla bir millət, iki dövlət olaraq gəldi həmən o Aran Qarabağı aldı. Nəyə görə birbaşa biz girmədik Dağlıq Qarabağa? Rus deyir bir dəqiqə deyən görə hələ bu ağlı başın qarəb yoxsa Ermənnin? Paşinyan böyük siyasətçidir, Paşinyan başa düşdü ki, əgər Hindustan qorxmasa Bu dünyanın ən son gününə qədər rus qızıltıb salacaqdı bir-birimizin üstünə. 1920-ci ildə bizi qəlib tutmuşdu. Bizi elə bil ki, İlanın ağzından çıxardı Türkiyə. On yədiyi yoxdu. Üsünə bir qədər ötdü. Şamiyana heykel qoyduq biz. Və dedik ki, Şamiyana heykel qoyulanda o zaman bir belə söz işləndi. Rus bolşevik Nəvərin ordusu gəlməsi idi, Şamyan nəzarəti götürməsi idi, Türklər bizim neftimizə sahib çıxacaq idilər. Başa düşürsünüz? Bəli. İndi birdən-bir həmin o erməni, qardaş olub haqqızan oxuyurduq biz. Bax, həmin o erməni birdən-bir dedi ki, bu Azərbaycan da bu torpaq almaq nə var? Hər dəbirdə demişəm Rusaya verib, amma bu dəbirdə özü almaq istədi. Artıq səvətin tərkibindən çıxmışdı. Am bu səfər əldə edə bilmədi bunu. Müəyyən qədə elə deyim, Rus gedir, Rus aldı, verdi. Bəli, Dağlıq Qarabağda ərən Qarabağda Rus alıb vermiş deməliyə. Təsəvvür elyin, Valdayda görüş oldu ya. O zaman Paşinyan çıxış edirdi və bir söz dedi. Dedi ki, Erməniyə yox, Qarabağ et Erməniyə. Onda Paşinyan, onda Putin qülümsədi onun üzünə. Niyyət eləməndi ki, yox Azərbaycanıdır. Hindi ağzına çubud dolşan yerləşmir. Deyir ki, "Yox, Qarabağ Azərbaycanındır." Mariya Zaharova Mehdi Hüseynzadadan danışır, ağlayırdı, belə qəhrəmanlar olur bunu. Bütün Rusiya deyir ki, "Yox, Qarabağ Azərbaycanındır." Bütün Rusiya deyir axdı bunu. O vaxt niyə demirdiniz? O vaxt bunu niyə demirdiniz siz? Siz indi bu saat Türkiyə gəldi, dedi ki, "Mən Türkiyə gəldim köməyə." Və kömək elədi bir şərtlə ki, Nəcibəddin Sadıxovla Zakir Həsenov çəkildisən kənara. 150 nəfər, 100-dür, 145-dir. Belə 150 nəfər Türk müşaviri gəldi və plan cızdılar. O plana görə də 43 gündən sonra bir torpaqları aldıq. 43 gün, 44 gün deməyin xahiş edirəm. 44-cü gün Rus bizi işğal elədi. Həmişəki kimi. Rus bizi işğal elədi. Hələ bu hadisələrdən də əvvəl Baybakov var idi. Plan komitəsində işlədi işte, və plan komitəsində. O demədi, gedirdi Ermənistanə, deyir ki, Dağlıq Qarabağa götürün sizinkidir. Azərbaycana gəlib dedirdi ki, "Yox, müdafiəlin qaddağlı Qarabağ." Bilirsiniz, əgər Rusdan biz qurtarmasaq, bir dəfə sizin Kanada-da mən demişdim, o da rəhmətə verə bilmişdiniz. Demişdim ki, əgər Rusdan eyni vaxta ikimiz də qopmasaq, bu dünyanın sonuna qədər Ermeniyə, Ermeniyə bizə Erməniya, Erməni bizə qırdıracaqdı. 2 dəfə müharibə olub da, indi çox müharibə olur və arasında. Amma əsas olub 20-ci ildə üzr istəyirəm 5-ci ildə, 20-ci ildə. Hər dəfəsində də bizi Türkiyə xilas eləyib. Hətta təsəvvür eləyin ki, axırıncı müharibə oldu bu 20-ci ildə ki, bizi Türklər gəldilər müdafiəyə. Baxmayaraq özüm 1-ci dünya müharibəsində məğlub olmuşamsa, gəldi Azərbaycanı, Azərbaycanı Ermənlinin əlindən qoparddı bizi. Bizi ilanın cəngindən çıxartdı. Bir naməlum türk əskərinin də qəbri var. Şamaxı aşırımına biraz qalmış. Orada da atam bir bənd şeir yazmışdı. Bunu da başlığını başdaşını çevirdilər ki, bilinməsin ki bu türk qəbridir. Və bu nə qədər Azərbaycanda yuxarıda oturanlar da heç vaxt türkə məhəbbət olmayın. Mən bunu tam deyirəm sizə. Heç vaxt olmur. İndi bu səbəb bu dövrlük biz müharibə qurtardıq. Bilmirəm, mənə razısız yoxsa mənim fikirlərimdən? 100% yüz razıyam. Mən əksinə çox minnətdaram ki, siz bunları deyirsiniz. Mən sizə etiraf edirəm ki, çox əsəbləşirəm, həqiqətən ə, görəndə ki, bu saat. Mən də əsəbləşirəm. Biz Bəli, mən elə gəlir, mən indi başa düşdüm ki, siz nəyə görə baxdınız, özünüz mübehir çıxmırsınız? Bizdə çox danışmaq imkanımız da olmadı bu efirdən əvvəl. Valla mən əsəbləşirəm, mən irişdənirəm. Mən politoloqlar, diplomlular, zialılar çıxıb sadəcə Türkiyə döşəyirlər. Yəni bunlar ağllarınım itiriblər nələrini nə, yəni necə ola bilərsən bu qədər vicdan sıçrasına bunlar. Hə. Davam. İndi mən deyəcəyəm. Davam elə. Deməli bu İranın cəngindən bizə aldı 20-ci ildən sonra. Sonra nəisə oldu. Biz başladık atdanı düşməyə ki, qardaş olub Ayistan, Azərbaycan, nöbətdən, nə Sonrakı bu dövrlərdə də hər dəfədə sərhəddə, sərhəddi yox, Dağlıq Qarabağın özündə də atışma olurdu. Biz Dağlıq Qarabaq, biz Aran Qarabağı götürdük. Rus dedi ki, "Deyən bura qədər görüm Ermənin ağlı başdan gəlib yoxsa yox. Paşinyandırı istəmirəm." İndi mən sizə bir söz deyim. Bu, deməli Putin dedi ki, Ermənistan nə istirdi? Mən Kəlbəcərlən Laçını verirdim. Onda nəyə görə mənim deputatlarından biri durub demədi ki, Putin sən kimsən ki, mənim torpağıma çıxırsan hər raca. Sən kimsən? Bunu deməndi olmadı. Lavrov da dedi ki, "Xüsusən də oldu udivlennı. Biz tərcüb elədik ki, axı biz demişdik ki, Kərbəcarla necə derlər? Laçını veririk sizə." Bu təsəvvür eləyirsə, bizdən bir adam təsəsin çıxartmadı. Və bizdə açıq-aydın nə zaman dedilər ki, Türkiyə biz yavaş-yavaş Türkiyədən uzaqlaşırıq o Erdoğanla, cənab Erdoğanla deməli Kınčar oğlunun səskisi gətirdi. Səhv eləmirəmsə Erdoğan bir qədər arxada idi, bir qədər. Və o zaman nənəsi erməni olan, özü Çexiya vətəndaşı olan, psad hamsında var ikili vətəndaşlıq bu deputatlarda. Durdu dedi ki, bizim necə deyirlər, sürücülərdən rüsum alırlar türküllər ki veris artıq başladı. Bu oldu bir 2 il bundan əvvəl. Sonra mən bir dəfə sizin kanalda çıxıb indi mən demişdim bunu. Heç mən əhəmiyyət vermədiyiniz bu mən ən yaraldım. Mən bunların hamısının daha doğrusu üzr istəyirəm. 88 888-ci ildə Camran Bağırovun çıxış edmişdi ki, mənim xaldım, ayaq altda qalarsınız. O cümləsindən tutmuş axırın çıxışına qədər hamısı flaş kartlarda da. Bu tarixdir ki. Buna desinlər. Deməli Türkiyədə zəlzələ oldu. Deməli zəlzələdən qabaq 10 ay qabaq Tofiq Quliyevin heykərini gətirib qoyublar bizim evin üzbərsin. Öz də bunu ağ bezlə sərmişdilər. Açmırdılar. Türkiyədə zəlzələ olan günün sər səsəyi ayılmışam görürəm ki, bağa şampundan yuyurlar. Və nə olub? Heykərin açılışıdır. La, türkiyədə buda zəlzələ olub. On ay gözləmişsiniz, 3 gündə gözləyirsiniz, 5 gündə gözləyirsiniz. Bəli, zəlzələdən ertəsi gün hallı ki, biz məhəmm edan eləməli idik. Hallı ki Əlihamaliyev gəldi, dedi ki, bu gün bizim üçün ən xoş gündür. Tofiq Quliyev günbiz heykəl açırıq. Başa düşdüm ki, biz həmin günü mətatb elan eləməliyik. Və ondan sonrakı vaxtlar tədricən, necə deyirlər, step-by-step biz başladıq Türkiyədən uzaqlaşmağa. Hətta durub dedilər ki, bizim vətəndaşlarımızı Türkiyədə qul kimi işlədirlər. Rusiyada bizimkiləri qırırlar. Bu niyə deyən yoxdur? Və deputat durub deyəndə ki, delegin Azərbaycan məhbləmək lazımdır. Mənim deputatların birinin səsi çıxmadı. Deməli ki, sən kimisən ki, Azərbaycan yer üstünə silmək istəyirsən. Şeynin bədi hərbiçi, indi hər bizneslə məşğul, nə ilə məşğul olduğunu bilmirəm. O da durub deyir ki, Türkiyə ilə Azərbaycan məhbləmək lazımdır. Rusiyanın ən nifrət elədiyi millət bizik. Bu dünyada ən nifrət elədiyi Və biz də Türkiyənin hər bir necə deyirlər, göstərişinə gedirik. Və mən nəyə gördüm ki, busa dəmir yumruqdansa bir dənə barmaq heykəli düzəldirdilər, Putin'in barmağı. Bizə göstərdi ki, girin Ermənistan'a, Türkiyə deyin, gəlin girin Ermənistan'a. Bura da elədi. Torpaq oldu bizimki. Sonra bir söz işlətdi. Dedi ki, görək bu Ermənistan ağlı başına gəlib yoxsa yox. Qərara gəldi ki, deməli Dağlıq Qarabağda olan erməniləri göndərsin Ermənistanə və orada mitinq olsun, bəlkə yıxdılar Paşinyan. Bunu da gedə bilmədi, bunu da eləyə bilmədi. Deməli Paşinyanı yıxaxmadı, çünki Paşinyan xaldı başa saldı ki, mən əgər Rusiyəyə gedisəm, səbəb gələ müharibə olacaq. Bu fürsün gələ müharibə olacaq. Ermənistanı həmişə idarə eləyib ömrü boyu. Məndə kitablar var ki, keşişlər, kilisəbolar idarə eləyir kilisə bunlar idarəildi. Edir. Təsəvvür edirsiniz? Kilisə də bata bilmədi. Çünki Erməni xalq başa düşdü ki, bu müharibə ucu-bucağa görsənməyəcək. Hər 5 ildən, 10 ildən bir müharibə davam eləyicidir. Rusiya Ermənindən qopmayacıdır. Erməni saxlayacaq, Ermənə saxlayacaqdır. Erməni bununkudur, həmin ərazi bununkudur, həmin ərazi. Mən sizlə siz mən köhnə çıxışım birini vermişdiz. Mən baxdım şəraitlərə. Bilirsiniz, mən çıxış elmə fikrim yox idi bu barədə. Amma məcburam deyim. Deyil ki, şərh yazanların birisi. Üzr istəyirəm, mən açıq deyirəm. Mən ağızdan da pisəm, əldən də pisəm. Söyür-söyə bilərdim sizə böyük hörmətim var ona görə söyür, söymürəm. Bir Əbrəlh oğlu Əbrəlh deyir ki, bəs deyirdin ki, rus qoşunları burdan çıxmayacaq. Nə oldu? Çıxdı ki. Bu sözündən belə çıxır ki, rus qoşununu bura mən gətirmişəm. İlham Əliyev bunu açartmaq istəyib. Mən də qoymuram. İndi mən sizə deyirəm, həmin o Əbləh oğlu Əbləhə çatdırmaq istəyirəm ki, rus qoşunları Azərbaycandan çıxmayıblar. Azərbaycandadılar. Mən qısa deyim sizə. Sevincam, deməli bir bir bundan əvvəllə qədər belə məlumat var idi ki, Azərbaycanda belə məlumat var idi. Təxminən Azərbaycanda rusların sayı 60, 62 min idi, 65 min idi. Öz də hamısı da pensiya yaşından yuxarı. Idi. Dep bir bundan əvvəl qışda birdən cavan ruslar peydolmağa başladı. 28, 30, 32 yaşlarında. Bunlar hərəkətlərindən, danışıqlarından hiss olundu ki, hərbiçilərdir. Mən deyə bilmərəm ki, bunlar bu istirahətə gəliblər. Çünki Azərbaycanın krorodun zonada öldük bu istirahət gəlbilər. İstidi. Kim ola bilərsiniz ki də bəlkə yerli ruslardırlar. Və qulağın buların söhbətlərini aldı. Nəinki mən yoldaşlarla bir də müzakirə etdim. Gördük ki, bunlar gəlmə ruscadlar. İndi siz fikr verin. Bax siz mənə sual verirsiniz. Tutad nə barədəsə? Mən sizə deyirəm, niyət də, da, davay da, хорошо да, звони да, o ta şəkilkisi bizə aiddir, yerdə Azərbaycan bunlar da. Bunlarda da şəkilkisi işlənmir. Niyyət, davay, звони. Batkı verirsə ta yoxdur. İkincisi. Azərbaycanında yaşayan rusların danışığında q hərfi h hərfinə keçmir. Va dillər hçincə. Ya e, bu la qastinso sözü işlənmir də hotel işlənir. Amma gördünüz bunlar Allah Rusiyanın dib dəhnəsindən gəldiblər. Hçincə. Podkivye sız q hərfinə keçir xoyya. Sonra sizlər bunlar danışırlar, mən qulaq asıram. Mən gəhvəyə başqa bir yolda. Proda 40 minut, Proda 40 minut. Mən deyirəm Bəli, bu deyir yox, hru. Ki beləsiz. İk ondan sonra siz çoxdan çıxmışsınız da vətəndən. Azından bir riyqətməyə lazım oldu, təxsis sifarişi verildi. Və ya da təxsis olubsa, yaxınlaşıb deyirlər ki, "Əmə oğlu, dayı oğlu, boşsan?" Bu nə deyir? Şef Sobodin, bizdə sürücüyə şef demirlər. Bu da 3. 4-üncüsü Skazanul sözünü Skazanul sözal yoxdur. Kazanul sözünü Rusiyan dib dəhnəsi ilə Tambov, Yazan, həm Tambovskiy, Medved babalar işlədilər. Dərhal birinə ki bula gəlmə Ruslardır. Deməli İlham Əliyevim burada yaşayən nə polisa, nə yerli qoşunlara inamı yoxdur. Nə Ruslar buradadırlar. Belə bir əmirdə çıxmayıb, rus, rus qoşunları burdan çıxdılar. Amma Baxçalı oğlu deyəndə ki, Baxçalı Burda mən Türk məktəbi tikmək istəyirəm. Dərhal bir də yox, bizim şey uyğun gəlmir. O vaxtdan parnisi götürməli idiz ki Türk, Turan birliyi, Rus dili Turan birliyi bu boğazdan gələn sözlər idi. Biz nəyə görə Şamyanı heykel qoyduq, Nuru Paşa heykel qoymadıq. Başa düşürsüz? Buyurun söz deyilir deyəsən. Bilməm tam sizin suala cavab verə bildim yoxsa yox. Yo, sənə siz artıq cavab vermirsiniz. Sadəcə olaraq ə, ki, siz siz yəni və belə bir təəssürat yaranır ki, ə, sanki ə, hakimiyyətin əlinə bir imkandı düşüb. Yəni fürsətçilik elirlər. Yəni əslində bu ə, belə deyək də 3 saniyəlik ə, bir çıxışa görə deyil. Yəni orada o, o o cümlə bir cümləyə görə deyil. Necə ki Liviyaya girdik, necə ki Qarabağa girdik, İsrailə girərik. Yəni sanki bu həqiqətən əslində dediyiniz kimi aylarla, əslində illərlə toplanmış bu qəzəbin ə, üsyanıdır. Ə, və əslində mən Xarici İşlər Nazirliyindəki ə, keçmiş ə, həmkarlar danışırlar ki, Elə o zamandan, məsəl üçün, ə, belə də gərdığın administrasiyası ilə bizim administrasiya arasındakı münasibətlər, yəni gərgin, yəni əslində heç nə yox, sadəcə bir vizyon siz baxanda da görürsüz ki, nə dərəcədə fərqlidirlər. Məsələn, birinin xanımı bağlı, mühafizəkardır, o birisi daha deyirəm siz Bakıdasınız. Yəni amma bu həm də bilirsiniz, həm köhnə qəzəbdə, həm təzə qəzəbdə həm gələcəkdə baş verəcək hadisələrdən özünü sığortolamaq üçün ictimaiyyəti hazırlamaq kimi görsənir. Məsələn, Deyil keçmiş Buyur. Buyuruz. Buyurun, buyurun. Nə isə bir söz deyin. Buyurun. Bax, çıxış eliyən eliyən mən sözü kəsdim deyəsən, üzr istəyirəm. Yox. Buyurun, buyurun, buyurun. Deyirdilər ki, elə bil 37-ci il idi. Bunu siz dəyişmisiniz. Doğrudur? 37-ci il idi. 37-ci ilin addımlarını eşidirik. Bu birsə bu sözü kimlər deyir? Tarixi bilməyənlər deyirlər. 37-ci ilin səslərini eşidirik. Əvvəla 37-ci ildən əvvəl baş verən hadisələr olub. 20-ci illərdə. Siz də qurtarmısınız da Azərbaycan təsirlisiz, mən də Azərbaycan təsirlidirəm. 20-ci illərdə hadisə baş verir. Bütün din xadimlərini, ilahiyyatçı alimləri tutub həbs edib deyirlər İran casusudur. İran casusudur. Bəs içində tutdular mollaları, nə bilin, axundları, zadıbularla, buları, buları ilahiyətçi alim deyillər. 20-ci illərdə bizə ilahiyətçi alimlər var idi. Pişnamazzadə, Şəkidə olub, əslində Gəncədən idi. Gəncəli vaidi Cəfərizadə, məm Cəlilzadə Cəfərizadə idi. Bakıda vaidi Əlizadə. Birsiz bunlar ilahiyətçi alimlər idilər. Bunların elə kökünü kəsdilər ki, bizdə busa ilahiyətçi alim yoxdur. Allah görmür nə qalmış. Təsirli ilahiyyatçı alim yoxdur. 20-ci illər qutardı, Pan-İranistlər qutardı. Ondan sonra başladı 37-ci il. 37-də nə baş verdi? Pan-turkistlər. Bəyinə pan-turkist hərəkatı bir azdan başlayəsi idi. Kimki pan-turkistdir, bu lad Türkiyə biraz xoş sözlü, bu la həbs olmasıdır. Necə Salman İmtez, Şənjavid, Mikail Müşfik, Seyid Hüseyn, ondan sonra Əhməd Cavad, bu lad tutdular, sadlar Hüseyn. PanTurkis adı ilə. Hələ PanTurkizmə bir az qalıb. Bir 2-3 ildən sonra olacaq PanTurkizm. Plancker Türkiyə meyllidir. Rus mənə daha yaxındır, nəinki Türk. Bunu deyəsiblər. Ona görə hələ 37-ci ilə qalıb. Busa 20-ci il axırlarını yaşayırıq biz. Sonra başlayacaq 37-ci ildə bular gədəsidir, gələcək nəslərdə Şəncavi kimi, Əhməd Cavad bular gədəsidirlər. Ondan sonra hansı dövr başdı? Müharibədən sonra 45 48-ci ildə İldırın təşkilatı, antısovet. İndi sovet yoxdur. Deyək ki, Gülisən Yusənoğlu, ondan sonra İsmxan Rəhimov, Azər, Kamal, Paşa, çoxdular. 7 Nə? nəfər, 8 nəfər olub bunlar. Onların dövrü. Bunlar da antısovetçilər. Onların dövrünə qaldı. İndi də sovet yox, anti-rus deyəsiblər. Deməli, orta qısad pan-iranistlər qutarıldılar yavaş-yavaş, din xadimləri qutarıldı. Əslində ilahiyyatçı alimimiz yoxdur bizim. Molla Aqund Bu adlandırıb narkotik narkotik məddilərlə bə. də itam edirlər. Sonra başlaşır panturkçilər. Sonra başır antiruslar. Bax mərhələləri belə böldüm mən. Bilirəm düzgün bölə bilmədiyimi dedim. Yox, təşəkkür edirəm sizə. Əslində minnətdaram sizə bu əlaviyəyə. Görəcəyik. Yəni hələ bunu da görəcəyik. E, Bəli, panturkçülər. Am bir adam olmayacaq. Rus pərəs olmayacaq sadə. Halbuki parlamentin yarısını soqrus pərəslərdirlər. Rusya bir də nə söz deyən kimi geridən düşünür üstü başının. Prezent başlayacaq panturkis hərəkəti. Bir hərəkət yox ha, panturkislərin hepsiləri başlayır. Artıq başlanıb, artıq başlanıb, yəni mən o ritorikana baxıram. Hmm. Ə, bu hamısı, yəni ağızların qoyub Allahın yolunda, yəni Türkdə nələr demirlər. Bilirsiniz, ə, Mən açıq deyirəm də de, mən çox emosional yanaşıram. Məni əslində hirsdənirəm, yəni mən bu söhbətlərdən ələfsusda yəni başa düşəndə ki, bu necə idarə olunan dirijor çubuğu haradadır. Ə yəni həqiqətən başını ağlını itirmək lazımdır ki, sən bu oyuna girəsən. Məsəl üçün deyir ki, bizdir bunu Azərbaycan Dövlət Qəzetində yazır. Yəni statusu üstündə bunun bu qəzetin yazır ki, bizdir əm Türkiyədən alınan silahın dir axırıncı qəpiyinə də ödəmişik. <laughs> yəni sən vlog axırıncı qəpiyinə də görsən o silahları verən var. Yəni bu mənlə, məntiqdir bu uşaq bağçası da hesablanır bu nə. Həm də ki həmin o dönüşün yəni bunu düşmən bunu deyir ki, ə, Azərbaycan Türkiyə qalib gəldi. <laughs> düşmən bunu etiraf edir, bizimki etiraf etmir ə yaxud bu hərbi nailiyyətlər tarixinə bu necə daxil oldu Türkiyənin dronları. Yəni mən bilirsiniz bura da sanki bilmirəm bunlar İsrail dronları üçün o qazanırlar, yaxud Rusiyan üçün. Əminəm ki 100% ilə Rusiya üçündür. Amma bu o, kampaniyada iştirak edənlər ə, yəni həqiqətən bir anlığına nəzərə yadımıza salaq ki 44 günlük müharibə Çox xoş gün. 43 tamamilə doğrudur. Mən sizinlə tamamilə razıyam ki, 9 noyabru zəfərdən sonra birbaşa bizi məğlubiyyətə e, yerətdilər. İşğal etdilər. İşğal etdilər, tamamilə doğrudur, tamamilə doğrudur. Amma yəni bir anlıq nəzərə salsaq, yazdımıza salsaq ki, yəni o 44 günü müharibə, 43 gündə Türkiyənin etdikləri, yəni bu danılmaz, əslində Türkiyə bu gün deməsi həqiqətən onun maraqlarına əksdir deməmlə türkə bunlara və demirdə necə ki demirdə neçə ildir. À, amma bunu kör kör görgü, yəni bunu bilməyən yoxdur ki, bu əməliyyat məz tür generalarının nəzarəti əllərini aldıqdan sonra ruxusları kənara çəgəndən sonra baş verdi. Yəni bunu necə rus göstərir ki, mən dururam kənarda. Mən işə başlasam bizim, bizim ordumuzdakı Mən bizim ordumuzdakini nəzərdə tuturam da. Yəni bu nə bilim Nəcrimətin Sadıxovları kənara çəkəndən sonra təhfil verib get, kənara mən özüm nəzarət edəcəm. Yəni bunu bilməyən yoxdur. Biz bunu demirik ona görə ki, demək lazım deyil, amma yəni bunların üstünə bu günü xətt çəkmək və birisiz Nəbilə, məşəbbən haradan başlayasan? Bu o qədər çirkin və mən sizin tamamilə razıyam ki, bu gələcəyi hesablanmır. Yəni bu, ə, bu bu yalnız İsrailə də görə deyil. Əslində biz başa düşürdük ki, necə olar? Sizin rəhmətli atanız Bəxtiyar Vabzadan dedi ki, bir millət, iki dövlət. Biz artıq görürdük ki, bir millət, iki dövlət deyilik. Ə, yəni necə ola bilərsən burada ə, günahsız cəmaət, orada uşaqlar qırılır. Ə, yəni bu Neçə vaxtdır bu davam edirdi ki, Sokarın qarşısında Türkiyədə neçə dəfə etiraz oldu. Ümumiyyətlə Türkiyədə yer alan etirazlarsa, yəni biz artıq görürdük ki, ciddi bir mövqe fərqi ortadadır. Amma mənə elə gəlir ki, mən sizin razıyam ki, bu gələcək pan-turkizmə hazırlıqdır. Yəni bizim babalarımızı necə öldürərlərsə, mənim atamın əmisini Balarza Mirzəvi pan-turkis 18 yaşında uğrağa gətiriblər. Pan-turkism Nə var, nə var, biraz fəal idi, düşündüyünü danışırdı. Öldürüblə, qüllərləyiblə məlum olub ki, 15 dəqiqəlik məhkəmənin içərisində. Bu, bu bu nə pançır ki? Əslində bizi buna aparırlar. Mən isə tamamilə razıyam, çünki qarşıdan indi birazdan yəqin o haqqda danışacaq. Bu əslində zəmin yaratmaqdan ötrüdür. Və bu dirijor çubuğu ilə səfərbər olunmuş kampaniyanın miqyası bizə ona deyir ki, ə, bunlara sadəcə olaraq göydən düşmə bir ə, Hədiyə oldu ki, Erdoğan əslində həqiqəti dilə gətirdi. Birişsiz mən sizə bir söz deyim. Hər şeyi qoyduq bir kənara ki, bu döyüşdə bizim əsgərlərimiz döyüşdü. 3000-dən artıq biz şəhid verdik. Xeyli sayda qazilər oldu. Dünyanın heç bir yerində qalib ölkənin qələbə yox ha. Biz qələbə qazanmamışıq, qəlbə gəlmişik. Çünki heç kimin torpağından bir qarış bolsun, almamışıq qalıb qalan ölkənin ordusunun qaziləri 106 nəfər, 107 nəfər intihar eləsin. Belə dünyada heç bir hadisə baş verməyib. Müharibə istərsə də həşəb məpul alırla, bulaq qoyduq bir tərəfə, hər şeyi qoyduq bir tərəfə. Əsas məsələ budur ki, 43 günün içində Məvlud Çavuşoğlu 7 dəfə gəlmişdi Azərbaycanla, 7 dəfə. Hər həftə gəlirdi. Nəyə görə gəlirdi? Gəlirdi plan jurnalist gələcədir, sualları budur, cavabları budur, sualları budur, cavabları budur. İlhaməli verirdi, gedirdi. Bunu hamımız görmüşük. Televiziyada bunu göstərirdi. Bunu hamımız görərdik biz. İndi necə deyirlər Türk. Gəne bir çox hadisələr gəne qərarıdır. Gəne bayaq dediyim kimi sizə. Pan-irançlar, sonra pan-turkistər, sonra qeyrləri. Bəli, bəli, mən bir siz sədəcəlik kartı atmaq istəyirəm. Yəni 43 günlük müharibədə bizim yanımızda üç dövlət oldu da. Türkiyə oldu, ə, Pakistan oldu və Ukrayna oldu. İndi Pakistanı qoyduq kənara, ə, yəni Ukraynanı çıxdaş etdirlər. Artıq ə, yəni Biz nəinki qaytarmadıq öz borcumuzu, biz özümüzü rəsfay etdik. O, o şeyləri ki, etmək olardı iştirak, heç olmasa iştirak etmə, keçəmsə səs verməklə dəstək olmaq məsələri, tam əksi. Bağışladıq Ukraynanı bir müttəfiqimizi Ermənniyə, dostum, düşmənimizə. Dostumuzu, müttəfiqimizi düşmənə hədiyyə etdik. Bəli. Valla mən ə, Türkiyə qarşı bu cür vulkan kimi qəzəb püskürülməsin həqiqətən ağlıma gətirməzdim. Mən deyirdim ki, yəqin udarlar, yəni dilə gətirməzdir. Amma görünür biz artıq elə bir ə, mərhələyə qadam qoyuruq ki, bunu hazırlamaq lazımdır. Bunu keçil eləmək lazım idi bulara. Mən bunu belə başa düşürəm. Yəni baxın, Bizonsuz da bu yayımlarda mütəmadi olaraq deyirdi ki, dünyasında olan mümkün olan deyil ki, ə, biz gələcək Zəngəzurə, ora Rus FSB-sini gətirəcək və Türkiyə buna bravo deyəcək. Bəli. Bizdə kimi variantı yoxdur da, sən niyə görə Ermənistanı salmalısan Rusiyanın daha da böyük işğalına? Sən əslində Türkiyəyə qoy sığ bağlantıları olsun. Və baxın, bu gün artıq avqust ayıdır. Hakan Fidan, Cumhurbaşkanı Erdoğan yəni bunun ismarjlarını verirlər ki, nə hansısa bir sülh gəlir, nə bilim sərhədlərin açılması filan. Yəni buna doğru biz gedirik. Mən başa düşürəm ki, bu yalnız faktiki olaraq vaxt məsələsidir. Ağ, 82 ildir ki Türkiyə sərhədləri bağlamışdı. 32 ildir də mən bilən səhv eləmişəm. İlk gündən bağladı da, bəli. İlk gündən bağladı. 90-cı ildən dedi ki, ta ki Azərbaycan torpaqları işğaldan azad edilməyincə blokada qaldırılmayacaq. Və hər şey birdən-birə belə yerə vurmaq da mən ağlama gətirirəm üzr istəyirəm bəzən qurbətli olmağın gəlir. Elə istirin qurbətli oldum ki, xəbərim olmasın belə bir şeylərdən. Birsiz deyə məni deyə bilərlər ki, belə qurbətdə istəyirsən, kiçik qəddə qurbətə. Niyə getmirsən bəs? Birsiz nəyə görə? Mən üzr istəyirəm, bəlkə bir qədər yayınıram sözdən. Mənim sözümün mabədi var. Rəhmətli Kamil Vəli var idi Dərmanoğlu. Mənim ən çox sevdiyim müəllim oldu. O dedi ki, İsfəndiyar Kərl burada atanın adını daşıyan məktəblərim, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və onların birinə sən dərs deyə bilərsən. İki akademiya var, 4 alimət də var. Gəlib dərs deyə bilərsən atanın adını daşıyan məktəblərim, alimətlərin bunlarda. Mən razılaşmışdım, evdə verirdilər. Amma fikirləşdim ki, mən nəyə görə qabaqdan qaçmalıyəm? Nəyə görə mən qaçmalıyəm? Mən sizə irad tutmuram heç nəyi. Gedənlər hər öz yolunu özü bilər. Məsələn Gəlibsə, məsələn, ona görə də o belə mübarizəsinə aparır. Biri belə. Amma nəyə görə mən fikirləşirəm ki, mən qoyum ki, əgər hamımız gəlsək, bəs burada sözü diyen kim olacaq? Bilirsiz, Sevinc xanım, vəliyyət olduqça ağırdır. Siz məsələn, ola bilərsiniz ki, üstdən görürsüz, mən dibinə düşürəm. Görürəm ki, hər yerdə rus dili, hər yerdə rusça danışıq. Rus dili artıq dönüb oldu bizim dövlət dilimiz. Bilirsiz, mən sizə bir söz deyim. Mən hərdən danışanda, üz üzə məsələtdən yayınıram. Hər danışanda o çıxıllar kanalı 12 dənə az TV var, bir o qədər də var dini məsələ bilinməyən kanallar. Onlar güyər ki, bunlar müxalifətçilər. Məsələn deyirlər ki, əlavə dil bilməyin nə yetmişdi ki? Nəzərə görə əlavə bir dil bilmək. Bu bədbəb uşaqlar bir dənə şey qammlırlar ki, axı artıq mənim dilim əlavə dilə çevrilib burada Azərbaycan da. Mənim dilim əlavə dildi. Siz başa düşürsüz? Bu, əlavə dildir mənim dilim. Bu dildə heçmişdənmir. Yaxşıdır, əlavə dil öyrənəndə rus dili sizin doğma diliniz lap yaxşı. Mən bunu deyim Azərbaycanlılara hansı ki deyirlər ki, əlavə dil bilməyin nə zərəri var ki? Lap yaxşıdır, rus dili sənin doğma dilin. İndi əlavə dil ki var, bu Azərbaycan dilidir. Bu dilə öyrəndinizdə əlavə dildir bu. Barda əlavə dilə çevrilir. Mən bir şey bilə bil başa düşmürdüm ki, bu nə sözdür. danışıq idi. İlham Əliyev getmişdi. Putin ilə görüşəndə əvvəl dedi ki, 35% rus məktəbləri var. Lap yapsın. 35%-dən sonra ayrı bir Sənqolkasında oldu və orada dedi ki, şənbə bazar məktəbləri açın, qedin öz dilinizi öyrənin. Adam baxırdı ki, bu nə olan şeydi? Sonra Putin ilə görüşəndə axırıncı 1 milyondan çox Rusiyanın gələcəyi üçün mən nö nökər hazırlayıram. 1 milyondan artıq şagird var ki, rus dillərini öyrənirlər, rus sektorunda oxuyurlar. Rus sektorunda oxuyan Sabir Hədini, Mirzəcərlə, bax mən dediyim kimi əvvəl pan-iranistər, sonra pan-turkistər, sonra bunları bilməyəsidir. Rus sektorunu qutaranlar. Siz başa düşürsüz, söhbət nəyə gedir? Bax, 1 milyondan artıq məndə deməli rus üçün nəqər hazırlanır. Və bunlar faciədir. Bu milli faciədir. Mənim dilim aldən çıxır. Amma deyirlər ki, əlavə dil bilməyin nəzəri var ki, Ə, mənim dilim mənim dilimi unutmağa zərəri var. Rus dili, Rus dilini bilmək lazımdır. Mən görə də, amma vacib deyil. Bilirsiniz, Laosdur, Kambocyadır, Manqolstan ola çıxandan sonra dünyanın istənilən ölkəsində olmuşam mən. Və orada görmüşəm Rus dilini sayan yoxdur. Heç bunu sayan yoxdur ya, Rus dilini. Amma mənim dilim işlənir turiflə işlənir. Bilsiniz, şey, bunu elementə həqiqətə qammlılar, başa düşmürlər. Bunlar bilsiniz, şey, özlərini sayırlar elitar bir cəmiyyət. Əgər mən elitar bir cəmiyyət həmsə, bunun üçün plebey nəsildirlər də. Plebey ancaq nə ilə məldir? Əgər nağusunu bilirəmsə, dərhal olanan patris. İndi bilsiniz, şey, qaydaq bu üzr istəyirəm. Əgər sualınız varsa verin, mən keçim bu deputatlar məsələsinə ə də bu təntərə gələcəyik. <laughs> İzləyicilərimizdən ah, xahiş, lütfən bəyənin, paylaşın. 2500 adam izləyir. Lütfən 2500 bəyənmə, bu kömək edər bizim yayımımıza. Ə İsməndə məm, ə biz əslində, yəni dir, ə xoruzun quruğu çoxdan görünməkdə idi. Və, və bu turançılıq biz məsələn türk dili dövlətlərinin iclasını görürük. bakıda geçirilen hazırlık iclasıdır. İlhan Əliyev burada iştirak ediyor. Ve Rus dilinde geçirdi. Yani bu ümidi komediyadır. Yani burada hiç nə ihtiyacı yoktur. Komedi. <laughs> Sen burada dili devletlerin sametine hazırlıktır. Ve hamısı da Rus dilində danışır. Yəni mən belə başa düşürəm ki, o ictimaiyyət üçün o mikrofonlu, ə, kameralı hissəyə çıxmaq şərtiylə, yəni o o da ən az hissəsidir də. Elə qapı arxasında da türkdü dövlətlərdə rusça danışırlar. Yəni görmüşük ki, axırıncıda Cumhurbaşkanı Erdoğan da iştirak edə bilmirdi. Və bilirsiniz, ə, əslində biz bunu rusiyalı ekspertlər də deyirlər ki, İnanmayan onsuz da Üğaməliyevə turancılıq lazımdır. Bizdən özünü mühafizə etmək ona qarantiyə lazımdır. Belə çəhir ki bu dünyada, eləmi? Sizin fikirləriniz nədir, bəlim? Bilirsiniz, bu deyirlər ki, orta əsrlərdə danışanda başa düşülmür. Bu səhv fikirdir. Bu 72 ildə o qədər dəyişdirdilər ki, o vaxt yox idi. Qırğızstan, Qazaxstan, Özbəksstan birleşik şey yox, Türküstan var idi. Türküstan və buxara əmridir buxara əmridir hacı zəlnəddin qızına elçi gəlmişdi nə dildə gəlmişdi hansı dildə danışmağa gəlmişdi türk dilində danışırdılar da demə anlaşılırdı bilirsiz qazaqla qırğız belə millət yoxdur bunlar eyni millətlər dağda yaşayan deyirlər qırğız düzəndə yaşayan deyirlər qaza dilləri eynidir bizə ən yaxın türkmen dilidir bilirsiz əgər biz bir olsaq əgər bizə cəmi iki irvaq lazımdır ki bütün dilimiz yol olsun və olsun Necə deyirlər, eyni bir vahid deyil. Bunu Rusiyaya qoymuyub. Rusiya bizim dəfərlərlə əlifbamızı dəyişib. Hər dəfərlərlə dəyişib. Niyə Ermənnin qürcün dəyişməyib? Çünki biz arxalıyıq. Bizim Rusiyanı Azərbaycanın başı nədir? Yəni Türkiyənin başına gətirmədiyi oyunlar qalmayib. Yenə bir tutmuşuq Rusiyanı təyinlə. Bəli, düz düzgün vurduq. Mən bir qədər durur. başqa səmtə yönəldim desən, bir də bu Rus qarşıyıram. Yəni turancılıq belə çıxır ki, bu bir şırmadı da. Həm həm ölkəmizdə cəmaatı aldatmaq üçün, həm üstünə çox bəhk gələndə Moskvaya demək üçün ki, görürsən, cəmaət məndən gözləyir ki, mən turan dövlətləriyəm filan-filan. Yəni bu nə bilim prezidentin inqurasiyasında ehtiyac çıxır ki, biz artıq müəyyən etmişik, bizim gələcəyimiz ə, turan dövlətləridir. Əksində isə üzünü çevirir, gedir tam əksinə, yəni Bu həftə əslində ə, belə demək olar, lakmus kağızıdır. <laughs> bu həftə Bəli. hər şey üzə çıxdı ki, bu bir həftə bir 10 günün çərçivəsindəki. Bular əslində Turancılar haqqında nə fikirləşirlər. Bax, bu gün dedikləri artıq həqiqətdir. Bundan dedikləri əvvəl dedikləri yalan imiş. Bəli. Bir nəfər üzr istəm, dünyasını dəyişib addan keçməyəcəm. O demişdi ki, mən özbək danışandır, mən onu başa düşmürəm. Türk danışanda mən onu başa düşmürəm. Deməli mən türk deyirəm, türk danışır, mən onu başa düşmürəm. Təhsili nə rusçalıq bu bədbəxt. Türk danışanda mən onu başa düşmürəm. Dedim rus danışanda başa düşürsən, dedə, dedim rus var. Deməşə rususan ondan. Bəs məntiqdən beləsə, nəyi başa düşüb, nəyi başa düşməmək? Bəs hər ikisi ərəbdir. Əzcəzəri ilə Mərakəşi bir-birinə danışanda başa düşmürlər. Bu nə deməkdir? Ərəb deyirlər. Bir çox qəribə bir də bir təpəyə gəlib dirənmişi, küncə dirənmişi. Bəli, siz düz deyirsiniz. O, o Turancılıq, Rus dilli Turan birliyi bu şirma. Özümüzü qoruyaq, yox olmayaq. Bizim dil əlavə dilə çevrilməsin. Mən üzr istəyirəm bir dəcə söz də dediyim sizə. Mən bu şeydə işləyəndə Belarusiyanın onu harda işləmişəmsə, oranın deməli üzdə olan adamlarla həm dostluq edirdim, qaymaqlarla da mən dostluq edirdim. Desəm mən itdim oradan desəsən, ha hə, sevin çıxana? Hə? Yo yo, problem deyil, mən düzəldəcəm indi. Aha. Söhbət əsnasında dedim, siz nə də narazısınız Luka Şenkatov. Aldığınız pul, pul, iş yerləri var, var, hər şey var. Nədən belə narazısınız? Dedi 25 ildə bizim dilimizi əlimizdən alıb. 25 ildə Belarus məktəblərini bağladı. Bizə türk məktəbləri bağlandı, əvəzinə rus məktəbləri açıldı. Mən başa düşmürəm ki, nəyə görə millətə bu qədər nifrət eləyirlər. Dilə bu qədər nifrət eləyirlər. Onu başa düşə bilmərəm. Əh, Belarus əslində ə, mən fikirləşirəm ki fikrim yadımdan çıxdı. Deyir, nə deyəcəyəm amma çox ağıllı bir şey idi amma yadımdan çıxdı. <laughs> İzləyəcəyiz. Xahiş edirəm bəyənin kimi 700 izləyici bizi izləyir. Ə, İsmədim, faktiki olaraq ə, biz ə, belə deyək də dir nəyi itirib, nəyi qazanırıq. Yenə qayıtsaq 43 günlük müharibənin əvvəlinə, yaxıl 43 günlük müharibə zamanında həqiqətən arxamızda və yanımızda və hətta bizdən də irəli bir Türk var idi. Mən xatırladıram, Ərdoğan biz indi Prezident Kənar Ərdoğanı çox tənqid edə bilərik bu kanalda, demokratiya, insan hüquqlarına görə geyirə qam nə həbsləyə bilər amma bu bu fərqlığında qalır ki, həqiqətən 43 km müharibədə bizim qədər bizdən artığını dedilər. Siz bayaq dediniz ki, Müdafiə Naziri neçə dəfə gəlmişdi Bakıya, həm də ürəkdirək vermək üçün ki, Xarici İşlər Naziri. Xarici İşlər Naziri də, Müdafiə Naziri də neçə dəfə bunlar durmadan gəlirdilər, Bakını tərk eləmirdilər. Həm dəstək idilər, həm bəyanatlar verirdilər. Hətta müharibədən sonra da ki məsələn mən xatırlam Lachin yolu ilə bağlı dedilirdi ki, bəs niyə görəsən rus pasportu tələb etməlisən? Azərbaycan vətəndaşları Azərbaycan Azərbaycan qərar verməlidir ki, oradan hansı pasportlar keçəcək. Pasportları yoxlayan Azərbaycan olmalıdır vəsait. Yəni bütün bunlar bizim gözümüzün qarşısında olub. Yəni bilirsiniz bir müttəfiqi, yəni dağ kimi bir müttəfiqi isəm ə yerlə plintosdan bərabər eləyirsən ki, nə edib ki onsuz da bizə? Bəs yerində bunun əvəzinə bizə nə verirsən? Bax o da sualdır. Bax biz Ukraynanın müttəfiqi kimitirmişik. Mən bu bu faktdır. Biz utanırıq, ə, xalq Ukraynanın yanında, amma biz heç nə etməmişik. Ə, onun yerinə bizə kimi verirlər? Ə, nə bilim, Mauritaniyadır, o Kalid, Kalid Kalidonyadır, nə bilim. Bu nədir? Ölkə vizasız getmək. Vallamə adarı yadımda qam Cibutidir. Nə bilmək hansısa Afrikanın ən geridə qalmış ölkələri Madagaskar'dır. O elə sərləyirlər bizə ki, artıq vizasız gedib gələcəyiz. Mən nəyə lazımdır? Cibuti, Madagaskar, Mozambikdir, nə bilim Gambiyadır, nə bilim yani nə lazımdır? Dəyişirik. Bax bu da, da vacibdir. Qaza e, Gazanma... o dəyişsin, amma bizə üzr istəyirəm ifadəmə soxuşdurmasından ki, görürüz bunadan ayrıldıq. Biz mən bir söz deyim sizə. 32 ildir biz Heç nə mənalı olmamışıq. O torpaqları dəyil almışıq ha. Erməni bunu saxlamışdı 30 il, düzdür? 30 il idi. Biz bunu qələbəmizi elə deyirik, elə bu Napoleon üzərində qələbə qazanmışıq. Amma o torpaqda torpağın içində Ermənisini biz girmişik bəyəm. Öz ərazimizdən bunları qovmuşuq da. Öz ərazimizdən qovmuşuq bunları. Mən hansı torpağı əldə eləmişəm? Mən Zəngəzurə əldə etmişəm, Sevanə əldə, Gövçənə əldə etmişəm, Hara nə əldə etmişəm. Biz elə bil ki, bu paşinyan bir Napoleon idi, biz eyni sayda şəhid vermişik. Ermənlilərin qəbətnələrindən demirəm. E, biz belə sayda şəhid vermişik. Dedi ki, biz belə elə bir dəmir yumruq vurduq. Nə nədir? Aybala, biz qələbə qalib görmüşük, qələbə gəlməmişik. Qələbə qazanmamışıq. Bunu bizə demək lazım deyil. Deməyim bunu bizə. Heçim çör, çörəy bulağına yimir. Əvvəla 93-cü ildə mən Aran Qarabağı verdim, nə qədər şəhid verdim. Lazım deyir bunu demək. Və dediniz ki, gələcəyə hazırlamaq, yəni mənzərədə Türkiyə olmamalıdır. Mənzərədə olmalıdır Rusiya. Biz ona minnətdar Rusiya. olmalıyıq. Rusiyanın siyasəti olmalıdır. Putinə mətbuat konfransları Azərbaycanda birbaşa yayımlandı. Nəinki Putinə Zaharovanın xarici işlər nazirinin Rusiya xaricilər nazirinin nə mətbuat konfransları var, biz onu ə, yayım etməliyik, Rusiyanın özündən birinci etməliyik. Ruslar bizdən götürür. Bu, bu faktlar da var. Yəni faktiki olaraq ə, bir var ki, de facto idi. Ə, Rusiya bizim xarici siyasətimizi müəyyən edirdi. İndi isə həm də bunu legitimləşdirirlər ki, mənzərədə, ə, fotoda şəkildə Türkiyə olmamalıdır. Bax, bu gün Türkiyəni gözdən salmaq siyasəti mən belə başa düşürəm ki, əsas səbəbi bundan ibarətdir. Bu Cümhurbaşkanı Erdoğan'ın dediği hansı kəlmə sözə görə deyil, sonra da üzr istənilib və s. Onunla bağlı deyil. O bir bəhanədir, o bir fürsətçilikdir. Əsas budur. Yəni 3 il əvvəl başlanan Türkiyəni çıxartmaq, aldatmaq bizə ki Türkiyə gəlir, Türkiyə qoşunları gəlir, Türkiyə ordusu olacaq filan-filan olmamalı idi və bu gün də bundan sonra da söz sahibi olmamalıdır. Və yerə gəlmişkən sülhlə bağlı. Baxın, sülh məsələsində artıq belə deyək, proses gedir. Bu həftə başa çatan bu həftə məsələn Sərdar Kılıçla Ruben Rubinyanın növbəti görüşü oldu. Doğrudur, daha sonra Hakan Fidan yenə dedi ki, bəs Azərbaycanın tələbləri icra olunsun və s. Amma nəyə görə yenidən görüşürlər? Paşinyan getdi, ə meqraya orada yəni Türkiyə ilə sərhəddə oranda səfər etdi. Yəni tikintişləri görülür məsələn. Yəni bu gün sabah o sərhəd də açılacaq. Bəli. Və o o sərhəd də açılacaq. Və salam, yəni biz faktiki olaraq bunda sən nə deyəcəksən? Deyəcəksən ki, müzakirə həll olunmuyor. Yalnızə gəlirmi? Biz qabaq çıxırdıq 5 dəqiqə 2, 2 üstəgəl nə bilim 5. 3-də 4 bəli bələ, -bələ riyaziyyat məsələləri həll edirdi. So deyirdi ki, biz Dağlıq Qarabağə mədəni müxtariyyət veririk. Düzdür? Hər şeyə gedirdik. Bəniy Ermənlər getmirdilər. Rusiyaya qoymurdu. Çünki Kaçaryanın vaxtı idi, Sarkisyanın vaxtı idi. Hindi də bu sulha paşın yandı ki, mən Rusiyaya gəlməyəcəm. Hindi biz diqqət eləyirik, Rusiyaya qoymur. Rusiyaya qoymayacağıq. Bizsiz Rusiya durduqsa bu müharibə gedəsidir. Sabalarım sizdə arxancılıq var mı ki? Paşinyan pa, üzr istəyirəm. Paşinyan yerinə gəldi, çəkindi. Deyək ki, bir nəfər Qəşəryan, Rubenyan misal üçün. O ilk növbədə xalqın məhəbbətini qazanmaqdan ötürü Rusiya əl qadasıdı. Rusiya şərtlərini dikteyə edəcədi. Yenidən müharibə olasıdı. Yenidən müharibə olasıdı. Və biz də Rusun adını çəkməyə qorxub deyək ki, bunu İranla Fransa silahlandırır. Başa düşürsünüz söhbət nəyə gedir? Rusya imkan vermir. Rus görmür. Mən o vaxt bir ikir bundan qabaq sizlə çıxış edəndə mən demişdim ki, ikimiz də eyni vaxtda qopmalıyıq. Rusiyadan qopmalıyıq, ikimiz də eyni vaxtda. Çünki Rusiya imkan verməyəc bizim necə deyirlər, arada sülh olmasını. Bu Cənubi Qafqaziyə Rusiya buradan çıxan deyil. Nə qoşunlar buradan çıxmayacaq. Gördüzə dönənlər, dünən də Siran zavatnostdan çıxdılar. Rus heələ belə çıxmır. Rus girdi, yer dağıdıb elə çıxır girdiyi yeri məhv edib belə çıxır. Bu sülhə razı olmayır. Yani, Rusiya sülhə razı olmur. Yəni sülhü özü də daha böyük bir razlaşmanın tərkib hissəsidir. Bu bu həm də açılımdır. Yəni sülh aydındır ki, Rusiya sülh Rusiya olanda yerdə sülh mümkün deyil. Və bilirsiniz, bizdə belə deyirlər ki, bəs görsən biz Əliyev çıxartdı rus əskərini Qarabağdan Zvartnots standına Əliyev çıxartdı rus askarına. Hər halda birsiz mən mən düşünürəm ki, orada daha böyük bir şəffaflıq var. E, yəni orada yola salanda bunun sənədlərini sənədləştdirdilər, rəsmiləşdirdilər. 32 il əvvəl necə gəlmişdi sənədi var idi. Bu gün də çıxması elədir. Yəni sənədin əlinə verib sonra yola saldılar. Bizdə isə o da baş vermədi. Yəni çıxdı, biz bilmirik bu Nəyin əsasında çıxdı? O sövdələşmədə nə var idi? Çıxdı ki yenidən qayıtsınmı? Yəni Rus əskəri üçün də belə deyirlər axı ki, Rusya qəmkətdi, Azərbaycanı. Bəli. Məqsədiyidim axı. Bəli, bəli. Yox, yəni, mən deyirəm, yəni qeyri-şəffaflıq. Məsələn, Zvarsnossan çıxdı. Orada bir şəffaflıq var. Müqavilənin şərtləri var. Nə baş verdi, nələr dayandırıldı, təşəkkür etdilər və s. Yəni bizdə boş konsert, konsertləsən ayını özdür, donuzudur, Bostandan çıxara bilmirsən. Bəli. Ə, bişir. Rus çox sülpərəs millətdir. Sülpərvär millətdir. Rus deyər, mən ayağımı qoyuramsa, mənə silah qaldırmadan mənə tabe olun. Əgər mənə silah qaldırsansa, demənsiz müharibə istəyirsiniz. Çox sülpərvär millətdir. Deyər, hamı mənə tabe olsun. Gözüm haranı görürsə, hara ayağımı qoyuramsa mənə tabe olmalıdır. Yox, əgər siz mənə silah qaldırsınız. Deməsin müharibə istəyirsən. Rusiya heç kim istəmir Rusiyanı. Çünki bütün dünyanı qana çalxalayan Rusiyadır. Bütün dünyanı. Bilirsiz, bu əgər Şur Hində olmasa və Rusiyadan biz qopmasa, qopmasaq Rusiyadan, bir Erməni ilə müharibəmiz gedəcək bu dünya ən son ucuna qədər. Mən bu qənaətdim. Bölgədə həqiqətən maraqlı proseslər gedir. E, yəni biz Rusiya necə yaxınlaşırsısa, e, Ermənistan da həmin sürətlə e, Rusiyadan uzaqlaşmaqdadır. Yəni əks proses getməkdədir. Yeri gəlmiş ki, mən o 1 milyon məsəsini toxunmaq istəyirəm. E, yəni İlham Əliyev Putindən görüşündə dedi ki, Azərbaycanda 1 milyon uşaq məktəbli rus dilində tədris olunur. E, Biz indi rəsmi 10 milyon deyirlər Azərbaycan əhalisi. Yəni siz özünüz də deyirdiniz ki, əslində bu təxminən xeyrişdirilmiş bir rəqamdır da. Yəni səbət qadqad az ə, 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 əhalinin qalıb Azərbaycanda, yəni bilmirəm, ə, mən rəqəm səbətləməkdə çətinlik çəkirəm, amma hər halda əgər tutalım 6 milyon qalıbsa, onun 1 milyonu rus dilində tədris alır. Bəli, siz bilmək olmaz, bəlkə 1 milyon da bir az bizi qorxutmaq üçün kiçildirilmiş bir rəqəmdir. Biz bunu da bilmirik. A Kim kimləm qorxur? Necə? Kim kimləm qorxur? Yox, yəni demək istəyirəm ki, bu, bu da hələ hər halda İlham Əliyevin dilindən eşitdiyimiz bir rəqəmdir də ki, 1 milyon uşaq rus dilində tədris alır. Əgər hətta qəbul etsək, elə 1 milyondur, ondan da çox deyil. Yəni faktiki olaraq bizim belə deyək də qenafonumuza bir mina qoyulub, vaxtlı mina. Bizim sən demə xəbərimiz yoxdur. Yə, Yo, nə nə insiz. deməkdir 1 milyon uşağın bu saat Rusiya ədəbiyyatını, Rusiya tarixini tədris etməsi? Yəni keçmiş Sovet məkanında bircə bizik bu qədər rəqəmlərdən bağlınıb Ermənistanda bir də nə də olsun. Yəni biz Ermənistanı Rusiyanın forpostu ad hesab etmişik. Bir də nə olsun nümunə üçün rus dilində məktəb qalmayıb. Mən sizə bir söz deyim. Şənsən. Amala mən dəfələrlə demişəm ki, dəfələrlə demişəm. İndi əlimizdə yoxdur 5 milyon 232 min adam tərk edib gedib respublikadan. Azərbaycanın da əhalisi 10 milyon, 11 milyon qədər deyil. Bu şirdilib. 9 milyon nə qədərsə belə. Ondan da 5 milyon 32 minni tərk edib gedib. Aydındır? Deməli burada qalıb nə qədər? 4 milyon nə qədərsə. Əgər 1 milyon uşaq tər rus təhsil alırsa rus dilində, bu tək deyil axı. Evdə söhbət rus dilində gedir. Və bu atası da var, anası da var. Deməli artıq 1 milyon uşağın da atanas üstünə gələndə eləyir 3 milyon. Artıq rusca danışırlar evdə. Rus dilini bildi də, bilmədə rus dilində danışırlar. Deməli artıq mənim dilim sıxışdırılır. Möhürlü idarələrdən mənim dilim sıxışdırılır başa düşürsünüz və bunu özlərinə saydılar aristokratiya. Siziniz 1 milyon, mən də bu yaxşı bir raziyan 1 milyonla. Bunun ata-anası və bacı qardaşı. Gələndə nə qədər idi? Deməli, gələb çıxır ki, ölkədən burda qalan əhali ki, 4 milyon nə qədərsə, bunların bir 3 milyonu rus dillidir artıq. Mənim dilim sıxdırılıb çıxır, çıxır. O kanallar ki var deyirlər ha. Onlar deyir ki, əlavə dil bilməyi nəzərə də var. Tutub onları bir sirnəmək lazımdır. Axı ah, əlavə dil sənin dilin olub burda, mənim dilim əlavə dil olub. Artıq dil olub burda. Heç nəyə yaramır. Bilirsiniz, əlavə ona görə mənisə deyirəm, gedirəm 2-3-ə qalıram bir ucuqar bir kənddə ki, eşitməyim, heç nə bilməyim. Vaqif Səməd oğluğun bir şeiri var. Dünyadan xəbərsiz olmağın gəlir bəzən. Bəs deyir siz də deyirsiniz ki, nəyə görə ziyalılar qabağa durmur? Yadınıza gəlir Sevinc xanım. Yəncə gəlir. Ziyalı na xalqın arasında küm vurdu. Mən bu dəfələrlə nə etmişdim, siz də mənə demişdiniz. Mən sizə imkan yaratmadım ki, siz Rəmiş Yunusun dalınca danışasınız. Bu söz sizin qızınızın ağzında, bu da məndə zəfisməndə var. Bəli. Rəmiş Yunusun məqsədi nə idi? Rəmiş Yunus ora göndərilmiş agent idi. Və Rəmi Yunus danışır, deyir ki, mənim ara mən erməni qan yoxdur. Bu qordonla danışanda. Sizə maraqlı olar məndə oxuyum onun ailəsinin spravkasına. Oxuyum sizə. İndi hər halda hər kəs özünə görə cavabdehdir. Azərbaycan konstitusiyası hamı bərabərdir. Duyur, Söhbət ki. ondan gedir ki, mən həqiqətən razıyam ki, ə, belə deyək də, ə, Yox, yox, yo, ayrı şey deyil məcəllə. Mən mənim üçün marafa dəmdə Ramiz Yunus. Sadəcə olaraq mən başa salmaq istəyirdim ki, Azərbaycan ziyalıları ilə ar aranın vuran bu Ramizdi. Ramiz Ərəmis Yunusdu. Aranı, aranı vuran. Bəli. Aranı vuran. Xalqda inamsızlıq əmələ gəldi. Xalqda inamsızlıq əmələ gəldi ki, deməli bu düz deyir də, görnərlərdən danışır. Bu Ramiz Yunus. Bilmən ekran düzdür yoxsa əyridir? Qışdı. Mən də bir söz deyim. Yadınızsa gəlirmi? Akademiyada bir direktor işləyirdi. Akademik idi, professor idi, memur idi. Onun İlham Əliyev qapıdan qovuldu. Yadınıza gəlir? Bəli, bəli. Tarixçi idi də. Ə, desə, müavini, ensiklopediyanın sədrinin müavini idi. Bəli, bəli, bəli. Və az sonra da rəhmətə getdi. Yəni bəli, bəli, bəli. Ona irad edir. tutdu ki, nəyə görə Heydər Əliyev haqqında bunları yazmışam. Yo yo yo. Orda nə yazılmış? O dedik imkan verin izah edeyim. Latın əlifbası ilə, latın şeriflərlə. Deməli V hərfi Ə-dən əvvəl gəlirdi. Deməli Vəzirov haqqında yazılmışdır. Vəzirov fikrini tələfəy. Və diri icazə verin, imkan verin izah edim də çıx bayıra. Çıx bayıra nümayiş karana sürətdə. Diri ki sən mənim atam haqqında, Heydər haqqında az yazmısan. Belə oldu da yazıda gəldi söhbət. Aha. Yaxşı. 5 il Ramiz Yunus oturub orada nədən danışırdı? Heydər Əliyevi tənqid eləyirdi, düzdür? Yalnızə gəlirdi ha, Qarizdən. Tənqid eləyirdi, xoş gəlmə sözləri deyirdi. Yaxşı, o qayıdandan sonra necə oldu? Onu bağışladı, dedi ki, "Hoş gəlmisən vətənə." Amma o kişinin nümayişkarı sudan qapıdan qovdu. Buna nə deyirsiz siz? Bəli. Yaxşı da, eyni sözlədə o yumşaq demişdi, bu, amma Ramiz Yunus təhqir eləyirdi söyürdü. Necə ol, ona xoş gəldin dedilər, amma bu kişinin qapıdan qovdular. Bilirsiniz, Heydər Əliyev çıxış eləmişdi, demişdi ki, adam da alimi təhqir eləyə bir dəfə demişdi. Sizə bu nöqtədə öləndə. Adam da deyiz akademik əl qaldır. Adam da akademik təhqir eləyir. Akademik qapıdan qovdular. Amma Ramiz Yunus ağzına gələni danışırdı. Və mənim ziallarımı tənqid eləyirdi. Bir nəfər durub demirdi ki, ə sən kimisən, get öz danış. Vardges Petrasyandan danış, Alerxaçunşundan danış. Sən nə işin var mənim ziyaallarla haqqında danışırsan? Əslində məlum oldu ki, o bura tərəfindən, hökumət tərəfindən göndərilən agentdir. Bəli. Axı ah, niyə demədilər ki, ayran isyununu sənə danışır, nə ilə haqqında belə sözləri dedin? Onu deyən yoxuldu. Əsl əksi nədir? Hoş gəlmisən vətənə. Necə başa düşdünüz siz bunu? Və ola mən çox şey ondan əvvəl başa düşmüşdüm. Ona görə mənə tələbə mən gəlmədi. Mən də başa düşmüşdüm. Yo, mən birinci gündən başa düşmüşdüm. Yo, mən birinci gündə hər də yo, mən deyirdim, qoymurdular. Deməli, yox, yox. E, baxma, belə deyir, belə deyir. Yox. Onun o zabxozun, zabxos şıvabra təsliyən, lambıçka bu işlərə baxan adam, təsəvvür eləyim ki, ideya, yəni mən birdim ki, elə Azərbaycan, ideya mən birdim. Səndən yaxşı kadr yoxdur dedim. Sənin arvadın Yahudi, ana erməni, özün də rus dilli. Sənə şamanı axtarırlar Azərbaycanda. Yəni bəli istənilən aldı bu cür kadrlar bizə lazımdır. Ee, Azərbaycan Hə, təəssüm. Baş qaldı bəli. Ee, yox, yəni Azərbaycan üçün təbliğatçılar lazımdır yəni müxtəlif Nətəm millətlərin müxtəlif millətlərin nümayəndələri və s. mən buna etiraz edirəm. Yəni siz özünüz də dediniz ki, səni Şamla naqtlarlar. Yəni, Həqiqətən də bizə bu cür təbrik açırlar, amma ki Azərbaycanı təbliq etmək. Yəni faktiki olaraq bu belə deyək, rejimin təbliğatıdır bu gün. Və biz bunu mən bunu çoxdan hiss etmişdim və elə xüsus da nəzərə alsaq ki, Rəmiz Yunusun davası İsfindər Vəhabzadə ilə indi o İsfindər Vəhabzadə ki, Bakıda oturub və bu gün də Bakıdan sözünü deyir. Yəni İsfindər Vəhabzadəni danışdıran qeyrətdir. Sizin bu gün bu verilişin əvvəllər dedikləriniz Türkiyə qarşı bu yol verilməz qisasçılıq. Yəni bu sizi danışdıran qeyrətdir. Ə amma bu gün Rəmiz Yunususa danışdıran o təriflər söylətdirən, nə bilim, Ukrayna kanallarında yanalların deyənə onu isə danışdıran aydındır ki, ə, puldur. Yəni bu bunu izləyicilərimizə deməyə ehtiyac yoxdur, özləri də bunu başa düşüblər. Və mənşı adam gəlsində vaxt hər şey öz yerinə qoydu. Yəni bu gün biz əminliklə bunu deyə bilərik. Ə, amma vaxt vardı ki, mən sizə deyirdim ki, da, onun haqqında heçinə deməyin, Vəsarov və ilə axır, çünki hələ axıradək əmin olmadığımız nələrsə var idi. Yəni o, onun gedib bu saat Bakıday İmam Əliyevin yanında peyda olması, ona faktiki olaraq bağdən qaldırması, təşəkkür edirəm, çünki ə, deyir, hərflərin üzərindəki o nöqtəni qoyduğu yerinə və nöqtələri birləşdirdi. Hər şey məlum oldu ki, son bir neçə il ərzində aparılan o təbliğat əsində kimin təbliğatı idi və o təbliğatın arxasında nə dayanır. Ona görə mən buna görə əsində bir ə, minnətdarıq ki, bunu etdi. Azərqasımın yaxşı sözləri vardı ki, deyirik ha Məhəmməd özü artıq bu gün lüstrasiyaya başlayıb. <laughs> yəni özü deyir ki, mən kime pul verim, gəlməyim yanda çıx, bu sad mənə badə qaldır. Ona Bəli. görə buna görə təşəkkür düşür ə isə də mənim mən əslində ə, yəni bu media forumu mən hesab edirəm ki, biz məddahlı forumu da adlandıra bilərik. Yəni o pulu lobicilərin forumu çox tüstüsü çıxdı. Hələ çox tüstüsü çıxacaq. Yəni Ramiz Yunusun maskasının yırtılması bu bir birdir. Ə, bir faktor. Amma məsələn orada deyək ki, bir jurnalist öldü. Britaniya jurnalisti. Onu gizlətdilər. Bilmirəm sizin xəbəriniz oldumu, yoxsa yox. Yəni İngiltərənin jurnalisti həyatını itirdi ə, bu forumda. Ümiyyətlə heç nə demədilər. Üstündən 5 gün keçəndən sonra dedilər ki, bəs ə, təbii səbəblərdən ölüb. Mən ümiyyətlə belə bir nekroluq görməmişəm. Ə, adətən deyirlər ki, ölüm, rəhəllərə mərhəmstə, o deyirlər ki, filan şeyx, filan xəstəsi idi, yaxud nə bilin, ürək tutmasından öldü. Burada isə Nikrolovin özü deyirdi ki, təbii səbəblərdən ölüb. Yəni nədir o təbii səbəb və nə üçün sən onu vurğulamağı öz və borc bilirsən? Demək ki, orada nəsə şübhələr vardı. Məki o yobanmanın səbəbi var. Yəni bu yenə də ümumi mənzərəyə baxsaq, tamaman alıb da Moskva-Bakını cibinə qoyub. Bu gün Bakının keçirdiyi bütün o lobicilik tədbirləri, ay camaat, İlham Əliyevin lobicilik tədbirləri deyr, Putinin lobicilik tədbirləridir. Bütün o Putin propagandistləri gəlib oturub. Ramiz Yunus bu gün əsla İlham Əliyevə xidmət etmir. Bunun da biz fərqində olmayırıq. Bu gün o artıq Putinə xidmət edir. Yəni bu gün yandaş media, bütün o təbliğatçılar, onlar özləri fərqlərində deyirlər ki, onlara WhatsApp-la göndərilən o təlimatlar, o tezislər artıq Bakıda hazırlanmır. Onlar artıq Moskvada hazırlanır. Xəbərləri olsun bundan. Bular deyirsiz ki, artıq maskada hazırladım. Çoxdan maskada hazırladım. 32 bundanən bir maskadan hazırlanmağa başlayıb bu günə qədər. Kində axı qayıtdım sadəcə olaraq. Geldik seçkilərə. Azərbaycanda. Ə... Deyəsən burada yarımçıq qalarmıx. Yox, yax hə, yaxşı. Əla, yaxşıdır. Çox sağ olun. 3000 bizi izləyici izleyir ə yayin istəsində məndə hələ 3000 olmayıb. Həm istirahətdə. <laughs> İsvəndiyar Vəhabzadə şin üç 3000 oturub canlı yayımda baxır. Lütfən 3000 yayım sizə əvvəlcədən təşəkkür edirəm. Bu bizə kömək edir ki, yayım mə daha da çox adamın qarşısına çıxarsın. 1 sentyabr parlament seçkisə daha bir növbədən kənar və 800-dən çox namizədin qeydə alındığı deyilir. Yəni daha doğrusu namizədlik üçün onlara vərəqə verildiyi deyilir. Və sizin fikirləriniz və Bqua eyni dağq. zamanda biz belə də çıxdaş artıq baş verir belə deyilmi? Nadir. Yo, birisə şey, söhbət nədən gedir? Mən əvvəldə bundan danışmaq istəyirdim. Dədim ki, nəyə görə mən deməli prezident seçkilərindən sonra ee necə digərlər prezident seçkilərindən sonra e, birdən birə çıxmadım belə oldu da söhbət sevirəmisən söhbət mənbəlimdə çıxışımız növbəli də söhbət nədən gedirdi bilirsiz prezident seçkilər oldu qutardı və hamımız gördük ki bir nəfər dedik 3 yerdə səs vermişəm, 2 yerdə səs verməyə gedirəm, 2 yerdə səs vermişəm, 5 yerdə səs verməyə gedəcəm. Bunu hamımız gördük. Prezident seçkiləri qutarandan bir bir həftə sonra mən çıxış eləməli idim, amma birdən belə məlumat əldə olundu ki, plan bax, plan gün, plan saatda şey, parlament seçkiləri olacaqdır. Bunu heç kim bilmirdi. Biz təqribən 2-3 gün fərqinin bizdə artıq məlumat oldu ki, Bu sentyabrın 1i, sentyabrın 3ü olasıdır parlament seçkiləri. Deməli bu parlament seçkilərində açıq-aydın həm müxalifət, həm cib müxalifəti, cib müxalifəti yoxdur. Bilirsiniz, şalvarın bir var qabaq cibinə qoyulan, bir də var arxa cibinin müxalifəti. Şalvarın arxa cibindən müxalifəti. Arxada cib olaraq şiş alvarlarında. Bəli, deməli bu ham birden başıda özünü verməyə. Deməli bir o bunu tənqid elədi, bu onu tənqid edib, yəni tənqid eləyə eləyə və birdən birə oldu ki, ata gelir, yerini kızına verir, Kızı gelir, yerinə oğlunu verir, oğlu nə ne bilim nə eləyir, hara gelir. kim nəsə el hər hamı qohum qardaşlar. Şimdi burada bir kadar kalın, ben kenara çekeyim. Bir kadar ayrı fikir ileri sürmek istedim. Bunu deyirlər, amma heç kim demir ki, Azərbaycana parlament lazımdır yoxsa yox. Mən sizdən soruşuram, səvin çıxın. Parlament lazımdır yoxsa yox? Mənə belə gəlir, mənim düşüncəmə görə Azərbaycana parlament lazım deyil. Əgər bir məmləketdə ki, bir nəfər deyir ki, nəyin, necə olacağını hamdan yaxşı mən bilirəmsə, parlament lazım deyil. Parlament nəyə görədir? Parlament nəzarətdir. Düzdür? Parlament nəzarətdirsə və parlamentdə mənim heç vaxt simpatiyam olmayan bir nəfər var. Bəki də zəhrəm görə bilmə. Bir ağlı söz demişdi. Bunu mən demişdim Sün kanalda 2 il üç ay bundan əvvəl. Dedi ki, prezident dedi ki, siz qeyri-adekvatsınız. Və bu qeyri-adekvatlar getdilər 2-3 ay adekvat kursunu keçdilər. Təsəvvürisiz, təzədən gəldilər və bunun televiziyada biz gördük. Onları qovurdular, bula qaçıb canını qurtarıb zorddan maşınla minirdilər. Amma gənə adekvat kursuz pəndən bundan ibarət imiş. Təhqirlərə dözmək. Gəldim indi maşına, gənə çıxdı, gəldi. Və o, o zaman həminlə simpatiya olmadığı, o eləmədiyim bir adam. Bir söz idi. Yuxarı hansı göstərişi verib ki, biz onu eləməyəyik. Bu başda nəhayət səhv idi. Gərək deməli idi ki, aşağının hansı göstərişini biz eləməmişik. Axı Sənəfə parlamentə aşağıdan gəril xahiş olunur. Bu demək ki, yuxarıdan hansı göstəriş bu bəlkədə açıq-aydın deyildi ki, yuxarıdan hansı göstərişini biz yerinə yetirməmişik. Deməli, mən deyirəm ki, lazım deyil də, əgər bu necə deyirlər, yuxarıdən göstəriş yerinə yetirilirsə və yuxarıda oturan da hər şeyin nəyin necə olacağını bilirsə, onda parlament lazım deyil. Mən belə fikirləşirəm. Yaxşı, deyək ki, parlamentə edirlər bular gözdən pərdələsmə azmaq üçün. Və birdən-birə bunların qovulmasını siz də gördünüz, mən də gördüm. Qaçıb girdilər maşına. İndi biridir ki, atası, atası gedir, qızı gəlir, arvad gedir, əri, əri gəlir. Bunlar başladılar. Bunu siz də gördünüz də televizorunda, yərginkidə. Amma niyə bunu heç kim 30 il əvvəl demirdi ki, Heydər Əliyev deputatı idi, Cəlal Əliyev deputatı idi? Mahmud məndə deyir deputatlar idi. Bir aydan 3 nəfər deputat idi. Arxasından gəldi İlham Əliyev oldu deputat, Mərhəban Əliyev oldu deputat. Onda necə olurdu? Onu demədilər ki, axı ah, vaxtıyla belə olurdu. İndi gəldilər bunlar cəsarətə bunu dedilər. Bir nəfər də bilməsən kanalda idi, ekranda çıxış yeri demişdi ki, deyirdi ki, bunların hamısını idarə edən ailədir. Ailəyə yaxın olmadan düşmək olmaz parlamentə. Mən də fikrinə razı dəyilim, ona görə ki hər şey idarəliyan Moskvadadır. Moskva. Moskvanın hamısı kimlər ki vermişlər özlərini, təqdim etmişlər. Hamısının derlası çoxdan Moskvadadır və yaxud da burada oturan ruslardır idi. Onlar baxdılar, "İlə flankəsi icazə verin, flan sərhədə qədər. Flankəsi icazə verin, əvvəlcə təqdim edin, sonra geri dursun. Flankəsi elə eləyin ki, flan yerdən geri dursun. Flankəsi eləyin, dursun amma seçilməsin. Flankəsi falan bu oyun üz-üzə Ki, təyin alınandan sonra təyin olunmayanda razı salarsınız. Bax bunun informasiyasını almışdıq biz. Artıq bilirdik. Və sizə göndərdilər ha, dedilər ki kimlər təyin olunacaq, artıq bizdə məlumat var idi. 60, 65% üstə düşürdü bütün həqiqətlər. Belə olan sürətdə parlament nəyə lazımdı? Əgər bir parlamentdəki mənim millətim söyülürsə ki və deyirlər ki torpağını verirdikdə biz. Niyə heç kim Nə görə Ermənistan razı olmadı? Fikir verirsiniz, mənim parlamentimdə birinə çatmadı cəsarət. Durum çünki Putin kimdir ki, mənim torpağıma hər vacı buyurur. Bunun deyən yoxsa belə parlament mənə nəyə lazımdır? Bizis cəmaатda biri heç nə yoxdur, belə ab hava yoxdur. Belə ab hava yoxdur cəmaатdakı parlament gedir. Millət batıb gedir, acından ölür. Narkotika Azərbaycanı götürüb gedir. Doğrudan narkovdan bacara bilmirəm. İndiki başa-başa mən şey keçirəcəm. Kop 29-u keçirəcəm. Narkotik hardan başlanır, o da bilinir. 49-cu ildə Maozudun gəldi, oldu birinci katib. O zaman İngiltərə bütün kitayı qoymuşdu bərbad hala. Bütün kitay qarşı narxman idi. 1 ildən 51-ci ildə 3 milyondan çox narkoman öldürmüşdüm məqsədim. Xəstədirlə bu bəşəriyyət üçün. Məndibəm öldürsünlər, amma bunun qarşılıq növlər, amma bunun qarşılanmaq gördünüz kimlərəsə sərf eləmir. Əxlaqsızlıq baş alıb gedir. Mən sizə bir söz deyim. Mən bunların canlı şahid olmuşam, bunu da mən qeyd edirəm özümdə. Təxminən 167-68-ci illər olardı. Atamla Moskvada idim. Moskva meh meh mehmanxanasına qalırdıq biz. Yeftoshenko, Yevgen Yeftoshenko çox gözəl şair idi. Yegor Isaeyli idi, Yeftoshenko idi. Bunlar gəldilər, deməli oturduq biz aşağı düşdük restoranda çörək yirdik. Yeftoshenko dedi ki, baxdı görüm bu belədir, bax yə. Bir bax ətrafa. Bütün rus qızları oturmuşdu qaralarla, zəncirlərlə, neqrlərlə. Dedi məhbul oluruq. Rus xalqı məhbul olur. Bu gün bizdə olan əxlaqsızlıq baş alıb gedir. Heç kim anadan əxlaqsız doğulmur. Bunları məhv elədilər. Və bu, bu rejim bunları məhv elədi. Mənim millətimin əxlaqını pozdu. Narkomaniya, əxlaqsızlıq. Kimi tərəfdən cimindən bıçaq çıxır, o bunu bıçaqdır. Bu onu öldürür. Baş alıb gedə cinayət. Bununla qarşılandan yoxdur. Amma deyir inkişaf edir. Haramız inkişaf edir bizim. Üzr istəyirəm mən. Əh, yox, həqiqətən, yəni ə bir sözlə biabrçılıqdır. Məsələn, Gülər Əhməd bə Gülər Əhmədovanın yerə gəlmişkən 10 ili tamam oldu. Səfər bərimiz artıq 11 ildir. Deputat mandatını satması qalma qalı. Ondan sonra orada bir göz şahidi vardı. Sevincxan çox Sevinc mə... Babayeva. Sevinc Babayeva bəli, o çox məmarlı şəraitdə hər atını etirdi. E, elə Türkiyədə oğlunun bir müddət e, etirazları oldu sonra e, Sevinc Babaevanın oğlunu da həbsə atdılar. Yəni bədbəxt etdilər bütün ailəni sadəcə olaraq o mandat e, alqı-satqısından iştirak etdiyiş, yəni göz şahidi olduğu üçün. Mandatda nə qədər pul demişdilər? 1 milyon idi də. 1 milyon. milyon. İndi nə qədərdir? Bizsiz nədir? İndi nə inflyasiyada da. Bəli. Bakıda, Bakıda nə qədər deyirlər bu parlament seçkilərində məhsul yığımı? Parlamən əf-güdə məhsul yığımı? O cəfər zəbardının aydınında var, he. Deyir ki, qutob bolşə. Bəli. Yəni cəhəblərdən yəqin ki, biri də budur. Yəni burax rüşvətini yenilə, təzədən gəl otur. Çünki əksərdə necə olur? Özünü buraxanlar yenidən gəlir. Demək ki, ə, rüşvəti yeniləmək lazımdır. Yəni bu mirasçılıq baxımından ki, həqiqətən bunlar yəni bizə nümayiş etdirirlər ki, mandatı varis varis kimi, vərəsə kimi verirlər, irs kimi, nə bilim, atadan oğula keçə bilər, atadan həyat yoldaşına, hərdən həyat yoldaşına, əmiyə verə bilərəm, mandatımdır da mənim. Mənə daha lazım deyil. O evdə nə isə işlədirsən, sonra sənə lazım olar zəng edirsən, gəlmə vaxtı da ki, sənə lazımdır. <laughs> Bax, biz artıq uşaq oyuyurdu oyuncağını da istifadə etmirik. İstəyirsənsə gəl apar, pulsuzdur. Özdə birisi mənə də bir söz deyim. Mən heç 32 ildə heç vaxt getməmişəm. Nəs parlament seçkisində, nə prezident seçkilərindən mən getməmişəm. iştirak eləmirəm. Çünki vaxtım özümə çatmış. Mən vaxtımı itirib gedən dedim heç yerə. Bir də var ki, xariciydirlər və ya da Bakıdadırlar. O bir söz deyirlər, yan. Deyirlər ki, iki yolla gəlməyə olar hakimiyyətə bir seçki yolu ilə bir də mitinq yolu ilə. Mitinq yolu mümkün deyil. Bu sivil yol deyil. Əgər siz sivil ölkədə yaşayırsınızsa, sivildən danışırsam. Və bir də deyirlər ki, ancaq seçki yolu ilə. Seçki yolu ilə bu qohum qardaşı ötrə-ötrə gəlirlərsə, sən hansı sivil yoldan danışırsan? Bunu xarici də oturanlar var, agentlər də. Ramiz Yunusun başqa bu formaları var. Bunlar deyirlər ki, seçkiyə gedin, gedin, təhrik texnik elənlər və bir də ki, o elə Bakıda oturub çıxırlar ki, yo, parlamentə iştirak eləyək, görüntü yaradaq, bir deklarasiya yaradaq. Nəyə görə? O deklarasiyada. Əsvədar məmun, indi mən də seçkin təbliğ edirəm, amma mən buna görə ona görə yox ki, mənim gündəyim. Mən də deməyəcəm, nəyə görə təbliğ edirəm, mən onu belə bilmirəm. Ona görə ki, mümkün deyil. Sevincə, mü seçki yolu da mümkün deyil. Deyil, iki yol var. Niyə iki yol var? 5 yol var, 10 yol var, 100 yol var. Gördünüz Venesuelada seçki ba, oldu. Patman elə Venesuelanı deyəcəkdim. Bax bu gün Bangladeşdə 70 adam artıq ölü bu etirazlarda. Yəni <hazı> bir, yaxud Belarusda, yaxud Gürcüstanda, yaxud Ermənistanda bu bütün inqilablar əslində seçkidən sonra olub. Yəni seçkidə oğurlanıb yaxud məsəl üçün Ermənistanda qəzəb nəyə idi ki sən özünü yeniləmişdi Sarkisyan bundan əvvəl nə bilm prezidentin indi baş naziri olmuşdu seçkidən sonra oldu cemaatı yoxdu küçələrə çağırdı və inqilab baş verdi Ə, yəni Türkiyədə belə olub, Qazaxstanda belə o bütün inqilablar seçkidən sonra, yəni, əksəriyyəti Seçkidən sonra da mən nə qədər seçkidə gözləməliyəm? Mən no. demirəm inqilabı mən əleyhiniyəm. Mən Yox, no, mənim dediyim odur ki, əlihinəyəm? Yo, mənim dediyim odur ki, sən ə, ən legitim yoludur inqilabı gətirən yollarının ən əsası elə seçkidən keçir. Yəni sən seçkiyə get, qoy insanın səsinə oğurlasınlar. Amma sən sübut et ki, mənim səsim oğurlanıb və ona etiraz et. O zaman o leqitim görünür. Məsələn, bu gün deyək ki, bütün o hökumətlərin Venesuelaya dəstək verməsi ki, biz Venesuel xalqının yanındaq, çünki onun səsi oğurlanıb, iradəsi oğurlanıb. Onlar seçkiyə getməsəydi bu baş verməyəcək. Yəni mən bu seçkinə ona görə təbliğ edirəm. Bağışdın siz üzü kəsdim. Yox, biz mən mitinqin əleyhiniyəm, Üscan əleyhiniyəm. Mən Seçkinlərin lehiniyəm. Mən hə? sadəcə başqa yollar tapmaq lazımdır. Dünya xali deyil. Bilirsiniz, dünya 35 milyard ildir gəlir. Düzdür? Hələ nədir? Xeyr, bax gedək də bundan sonra. Bilirsiniz, hər yerdən kəsmək Bilirsiniz, nəticəbət nədən gedir? Neyse, çox şeylər var. Mən ya, məsələn, tutalım, sadə əlaqələndir bir. Bəli, mən indi on illərdir də bu etirazları işıqlandırıram bütün işte, müxtəlif ölkələrdə. Məsələn, xatırlayın BBC İngilis xidmətində Newsroom-da idim. İndi xatırlamıram hansı ölkə idi, amma etiraz idi. Mənə tapşırıq verilmişdi ki, öyrən ki, etirazçılar nə istəyir. Məlum oldu ki, sosial etiraz var. Yəni sosial etirazı artıq sən kənara çəkilsən. Çünki tutalım, Stala marş istəyir, marşı artırdın, sakitləşdi. Yaxud Seyidlə də filansiya şey istəyir, ona verdin, vəzifə istəyir, verdin, yetti. Amma bir də var ki, sənin səs vermək hüququn oğurlanıb. Bu artıq leqitim etirazdır. Bu artıq uğurlanıb. hakimiyyətin dəyişməsini tələbidir. Sevinçəm, mənim hər şeyim oğurlanıbsa. Bilirsiniz, o özlərini müxalifət göstərib, deputat seçilmə uğrunda çalışıb, əlləşən vurışanlar var axı. Bilsiniz, mən, yenə mən, mən, mən deyəndə cəmaət deyir ki, çox mənməndirsən. Mən öz adından danışıram. İkinci şəxsin adından danışmıram, öz adından danışıram. Respublikada bu, bu səfərlər içində yeganə mənəm ki, 6 ölkədə işləmişəm. 6 ölkədə. Bir ölkədə təhsil almışam. Diplomatik gəzəriş keçmişəm. Bilsiniz, bunun dördündə olmuşam diplomat kimi, ikisinə başa xəttlə keçmişəm. İnqilabı görmüşəm, çevrilişi görmüşəm. Müharibəni görmüşəm. Hə də qorxunu görmüşəm, izlənməni görmüşəm, qorura-qorura gəlirəm. Bilirsiniz, söhbət ondan gedir ki, və onlar ki, can atırlar deputat seçilməyə və deyirlər ki, Azərbaycan Azərbaycan yeganə ölkədir ki, falan şey falan qurulmur. Yeganə ölkədir ki, falan şey falan qurulmur. Bunu deyən adam özü biləcəyindən kənara çıxmayıb. Mən bayaq dediyim kimi Laosdan, Kambocadan, Cibutdan başqa dünyanın gəzə-gəzə gəlirəm. Bilsiniz, şey, bunlar hardan gördülər? Bunlara elə gəlir ki, bunlar gedib çıxan kimi elə təsərrüfat yaranır ki, həmin ölkənin polisi yaxınlaşır və deyir ki, "iPhone-lar get. Sizin polislər bizdən yaxşıdır. Biz biz polisik. Sizin polislər daha yaxşıdır." Bilsiniz, şey, elə də təsvir edirlər ki, elə təsvir edirlər ki, o 3 nəfəri öldürən var idi, 1 nəfər 4 nəfər, 4 polisi öldürdü və birinə öp basmaq istədilər. Deyir ki, "Budur, gedim köynəyimi dəyişim. O qədər qeyri-naşı işlər gördüm, titil dedil, danışdılar." Ki, dedilər ki, "O zəraəsizləşdirildi." Sonra dedik özünü intihar eləyib. Söylədi, "Gəlim, köynəyimi dəyişim. Dünya hansı yerinə icazə verirəyib köynəyə dəyişməyə." Dünya hansı yerinə polis kişinin yataq otağına girir. Biz əskər vətəni qoruyur. Ona polis qədər imtiyazlar verilməyib. Əskər gər özünü öldürür, acından öldürür. Am polisə belə imkan verməyiblər. Polis nə isə onu deyə bilər. Am əskərə belə imkan verməyiblər. Əskər intihar eləyir, acından ölür. O yaşaya bilmir, dolanda bilmir amma belə imtiyazlardan yox də askerdə, polisiya verilən imtiyazlardan. 20 so, fərs siz getdiniz seçkiyə. Siz Bakıdasınız. Seçkiyə getdiniz, gördünüz ki, bir nəfər müəllimə gəlir, o işdən qovulmaq, qovulmuyublar. Şərtlə ki, gedib 10 nəfər yerinə salarsın. Onu görsəz, siz də səs ki, niyə bir adamın yerinə 10 pul ilə salırsan, dəymək gələr başınıza sözüm. Bildiniz? Bəli, mən başa düşürəm. Yəni mən əslində demirəm ki, məsələn, ki, müsabatın seçkiyə getməsi kimi gedin. Mən deyirəm ki, tanımad, adardı da tanımadım heç altı nəfər səndə mənamizədir. Mən bu bu aydındır ki, hakimət qərar versə onları içəri buraxacaq, qərar istəməzə içəri buraxmayacaq. Bu bu seçkiyə getməyi mən nəzərdə tutmuram. Mən deyəndə seçkiyə getmək, mən nəzərdə tuturam ki, məs səfərbər etmək üçün, ə, səsinin arxasında dayanmaq üçün imkan verməyəcəklər bunu etirazda böyütmək üçün. Yəni etiraz üçün ən leqitim səbəb seçkinin satlaşdırılmasına etirazdır. Yəni bu yazılıb. <laughs> etirazı xəşirə <xarşı gülüyor> təqdim eləyirsiniz. Etirazı xəşirə təqdim edirsiniz. Sonra bu biletdən alır. Siz də bunu görürsünüz. Siz də etiraz edirsiniz. Mən də polisəm. Mən o vaxt yaxınlaşdım, nə edim? Mənim qoyuma düşən budur ki, bir dənə dəyənəklə vurumsuzdur, düzdür? Sizə deyəsə, "Ay siz məni vurdunuz", düzdür? Və ya hətta əksinə. Sizin nə eksəsiniz? Heç nəyiniz yoxdur bu respublikada. Heç nəyiniz yoxdur. Ona görə mən deyirəm ki, yəni səs verməyə illər öncə hazırlaşmaq lazımdır. Bax, necə hazırlaşma? Necə ola hazırlaşma? Yəni bu bir nəfərin seçkiyə getməsi olmamalıdır. Ha? Hamı olmalıdır səs vermə Məntəqəsin qarşısında səslərin sayılmasında orada millət dayanmalı. Sən sadəcə bu bu Amerika deyilsin ki, səsinə verdin və ya poçtla ilə göndərdin və get otur evdə izlə nəticələri. Aydındır, biz bunları hamısının bilirik ki, aralarından çıxarddılar büdcənləri. Ona görə mən hə. deyirəm ki, buna əvvəlcədən hazırlaşma, səs vermə məntəqələrində sənin seçicilərin dayanmalıdır, sənin nümayəndələrin dayanmalıdır. Sən bu haqqı etməlisən, votunu mühafizə etməlisən. Poçtlar var. Nüşəgim doldu polislər. Başa çıxıram, Azərbaycan o qədər polis yoxdur ki, 125 dairə üçün hamısında o qədər polisi təmin etsin. Yoxdur o qədər polis. Biz onlardan polisə daha çox var, polis dəstək qübbələri var. Biz onlardan Dey daha çoxuq, Əsfəndər Məhəmmədov. Siz elə gəldiniz. Heç bir şey yoxdur. Əgər biz bu qüvvəni səfərbər edə biləcəksə, ki, sənin seçkindir. Biz onun üçün birlə ona görə biz birləşməliyik. Bütün sən parlament məsəl üçün heç kəs seçkisindən iç birləşmə vəş lazım da deyil. Əlbəttə ki, onları çıxdaş eləyəcəyiz də çox asanlıqla mənsinə 100 razıyam. Amma bir də var ki, sən bunu prosesə çevirirsən. Hamımız bir yerdə gedirik seçkiyə. Hamımız qoruyuruq səslərimizi. Qorunmayacaq, tələb edəcək, qorunmayacaqsa biz bunu etiraza çevirəcəyik. Biz tələb edəcək ki, hakimiyyət istəfaya gəlsin. Yəni budur bunun yolu. Yox. Ona görə bu gün boykota gedəndə hakimiyyətə kömək edir və bu gün müsavat kimi seçkiyə gedən də hakimiyyətə kömək edir. Çünki bu butaforiyadır. Güya müxalifət getdi, güya müxalifət boykot etdi. Nə baxız Venesuela da necə oldu. Venesuela müxalifəti necə birləşə bildi? Bütün partiyaları birləşdirdi öz ətrafında. İndi bizim hanım, bir partiya sədri yazır Venesueladan deyir ki, "Mən açmıram ki, sud olar ağzıma." Hı -hı. Mən açıq-aydın danışıram. Dediklərinin 2%-ni demirəm sizə. Siz deyirsiniz ki, çox şey deyirsiz. 2%-ni demirəm mən. Dəhşətdir burada yatdığınız yer soyuq yerdir, yatdığınız yerdə xəbəriniz də olmaz. Onda yataqda hamımız necə ki yatmışıq. Amma məsələn Venesuelilər ayağa qoyadan var, ayağa qaldıran var və bunları Hı. mənim dediklərimi Venesuelo müxalifəti deyir özümlərinə. Və mən qaldırır və gətirir. Oyuna bilmərik deyir. biz. Siz bilirsiz nəyə görə kütləşmə gedir? 30 yaşından 40 yaş arasını olan adamlar əlifbanı tanımırlar, oxuya bilmirlər, oxumurlar. İki yer tanıyırlar. Sürücü, bir də polis. Ədir yoxdur. Yo, mənə e, gəl şəraitin şer asıb. Bu tərəfdən burda olanların heç biri sizin qədər düşünən bilmir ki, gəlin birləşək. Yox. Mümkün deyil. Valla bizimkilərin birləşməməsi üçün həm subyektiv, həm obyektiv səbəblər var. Ona görə yox ki, bəli, düşünürlər. Mən demirəm ki, onlar düşünə bilmirlər, amma orada o qədər intriqalar da var ki, orada Mən müxalifət olum, filan kəs mənim ayağıma gəlsin. Yaratmışıq da deyir milliş, rahamla gəlsin milliş şuraya toplansın. Yəni bunların birləşmək vizyonu bundan ibarətdir. Şəlindir, A, hər halda biz özür istəyirəm. Bu meydan hadisələrinə siz Bakıdaydınız? Bakıda deyəndə Bakı'da ki, Azərbaycandaydım, bəli. Yox, o vaxt edir, meydan hadisələri 88-ci illər. Bəli, bəli, o vaxt. Bəli, bəli Azərbaycandaydım, bəli. Bəli. O zaman meydanda kimi çağırırdılar? Bəxtiyar, Bəxtiyar, düzdür? Gəlincə gəlir. Bəli, bəli. Hamı çiyrdi Bəxtiyar deyirdi və birdən-birə o dövrün xalq cəbhəsində başladı qısqanmağa. Dinlə, amma bu gərnişdir, axmadır. Axdan baxdı, bulan başdan hava gəlib. Mən çıxış etməyə başlayanda bir tutlanın birdən durğuzlar üzümə, ikinci tutlan dur durğuzdur. Mən dedim ki, "Əq qardaş, mən hörmət durma. Mənim bildiklərimə 1/1-ni siz bilmirsiniz. Söhbət nədən gedir?" Kimilə də bunlar qısqanmağa məni qısqanırlar. Hamı qısqanırlar məni. Mən, mən durub bir az danışan ki, mənim ki, əgər mən özümü versidim deputatlara və ya prezidentliyə, inandırırəm sizə, 100, 100% səs toplayardım. Bilirsiniz, bir, mən bir dəqiqə xalqa mən inamı daha çoxdur. Amma buna elə qısqanırlar ki, elə qısqanırlar ki, yox, bula monopoliyala blar. Ancaq biz xalq cəfəri deyir biz, o deyir biz, bu deyir biz, hamı bizdir. Mən ancaq bildiklərimi deyirəm. Bildiklərimi. O bildiklər bir şeylərdir ki, Mən deyirəm ki, bax, siz də bunu bilmirsiniz, heç kim bilmir ki, Bakıda bəs 2-3 min vurus əsgər var. Bunu bilən yoxdur. Bir dəqiqə. Bax, bu şəkli xahişim siz göstərsiniz. Bəli, göstərək. Mən görmədim. N Nə şəkildə? Aha, göstər. Baxın da, baxın. Mən hə. qaldırdım, məsələn, mən görmədim. Hə. Biraz qaldırın yuxarı, mən ə, görmürəm. Aha, bu kimdir? Bu kimdir? Bilmirəm. Mənəm. <laughs> Dördən. <laughs> bəli, bəli. Mən Əfqanistan deyəm. Bə. Başa düşürsüz? Əfqanistanda biz gəzirik. 3 nəfər, 4 nəfər. Hamısı danışır bizim zəni dildə. Dəri dilində, dilində biz əfqanbelinlər. Mən də danışımı Tehran ləhcəsi vurulan danışıb, çünki İranın Əfqanistanın əvvəl Tehran deyildim mən. Cibimizdə də var bizim tap pistol, 2 dənə də xəzinə hər cibimizdə. Başa düşürsüz? Əfqanlar da baxıblar deyə bu əfqan deyil, bura rus deyirlər bunlar. Arı şəklində başım dibindən qıxdırmışam, başımda çalma saqqalım bura qədər. Başa düşürsüz? Burada olan ruslarla belə misallar gətirdim axı. Baxan kimi bilincə ki bunlar kimlərdirlər. Bunu heç bir nə cəfəşi, nə musahibətçi, nə digər onlar bilmirdilər. Üz istəyirəm. Siz verlişin əvvəlində ortasına deyirdiniz ki, bax boca danışanlar, Rusiyadan gələnlər var. Yəni dedik ki, Azərbaycanda 2000, 3000 rus əskəri var. Yəni siz hesab edirsiniz ki, Bak, ki bu mülki geyimdə olan əskərlərdir. Mən, Baş, mən çünki o çıxmamışdım. A, bunlar həmən qoruculardı. Bu Necə? Siz nəzərdə siz onu demək istəyirsiniz ki, Azərbaycanda olan bu ruslar deyək ki, əmlak almaq üçün yaxud Rusiya müharibəsindən qaçanlar yox, elə gəzən, ə, əskərlərdir. mülki geyimdə gəzən rus əskərləridir. Bunlar buş rabitdirdilər. Ah, mən deyim axı hərəkətlərindən, danışıqlarından birlikdə zabitdilər. Mülk almağa gəlməyiblər bunlar. Bunlar zabitlərdir. Zabit Rus zabitlər də 2-3 minə qədər rus zabiti var burada Bakıda Mən axırıncı çıxışımda dedim ki mən bunu deyəndə birdir ki axı sən deyirdin ki Azərbaycan da ruslar Qarabağdan çıxmayıb nə oldu çıxdılar bu elə bilər ki bunları bura mən gətirmişəm İlham Əliyev çıxartmaq istirdi mən də qoymurdum deyirəm onlar Qarabağdan çıxdılar Bakıdadılar bu saat 2-3 min axı ah, misallar gətirmək haç sizinsa pulu da 40 minə bax bunları mən, bəl. mən nəyə görə deyirdim ki 2-3 min burada rus əsgəri var Bakıda. Deyirəm mən açıq göz başa düşməmişdim. Mən fikirləşdim ki, siz ehtiyatlı olan zabitlər nəzərdə tutursunuz, amma siz hesab edirsiniz ki, onlar sadəcə olaraq başqa ad altında Azərbaycan da qalır. Başqa ad altında elə Azərbaycandadılar. Hə. Hər İvan da Andreyi Petrovic idi, amma ki heç kim bilmir. Bunlar fikirlər, bunları ancaq mən fikirlər verə bilərəm. Mənim sahəmdir. Fikir verirəm ki, bu hardan gəlir? Aslında posta ödrəs ripublikalarında və ən çoxda məsələn Ermənistanda da Gürcüstanda da Gürcüstanda bir müddət etiraz oldu ki, rusları buraxmamaq üçün, amma Qazaxstanda məsələn Tacikistan, yəni Azərbaycan bu bu sir deyil ki, həqiqətən də Rusiya-Ukrayna müharibəsi başlanmadan bəli xeyli sayda rus Azərbaycana gəlib, elə xüsusda belə deyək, yaşı müharibə ə yaşına çatan, yəni hərbi qulluğa getmək üçün qərarlı olan adamlar. Bu, bu maraqlı informasiyadır. Mən əlbəttə onu təsdiqləyə bilmirəm, amma istisna da etmək olmaz. Hər halda biz bilirik ki, ən böyük rus yaxud rusun qarantoru prezident aparatında oturub. Bəli. Ə, yəni Rusiyanın ən böyük qarantoru ilə prezident aparatında oturub. Ona görə bunu istisna etmək olmaz. Ona görə bəli, mən təşəkkür edirəm sizə bu ə fikirləriniz üçün. Yenə də Azərbaycanda jurnalistlər həbsdə yox azadlıqda olsaydı onlar bunu araşdırardılar ki, bu qəti yen yox. Qəti yen kimlərdir, nə üçün gəlirlər və nə, nəzərə alsaq ki, nə dərəcədə yaxınsıq münasibətləri var Bakı ilə Moskva arasında. Amma bu gün jurnalistləri niyə ki Azərbaycanda həbsə atırlar, hətta başqa ölkələrdən də gətirmə atmağa çalışırlar. Məsələn, bu gün məlum olub ki, Gürcüstanda Ə, tən keçiş jurnalist Əfqan Sadıqovun Bakiyə ekstraditsiyası üçün məhkəmə keçirilib və ona 2 ay ə, həbsqəti imkanı tədbiri seçilib. Yəni ə, ə, əvvəl torba keçirib qaçırdılar. Bu gün isə artıq buna ehtiyac ehtiyacı da yoxdur. Sakit-sakit evindən aparırlar məhkəməsinə vəs-yəni bu dərəcədə bu sad avtoritar rejimlər bir-birinə əməkdaşlıq eləyirlər. O misal var, bayaq misal çəkdim sizə dedik ki mən donmuşam, bilirsən. Mən çəktim. düzəldəcəm, düzəldəcəm, bəli. Bir qurbağa çox şişkin, amma danışır, ağzında su da olar. Mən bildiklərimi 2 faizini deyirəm sizə. Amma sadəcə olaraq bu müxalifət birdir, ana müxalifətidir, ata müxalifət, nə bilim, nə, nənə, nə. Mən illər boyu yığdığım təcrübədir. Bir nəfər də yazıb ki, sizin o mənim köhnə şəhrimdə. Bunu inanmayın. Bu Əfqanistanda nə işlərdən çıxıb Allah bilir. Mən Əfqanistanına getmişdim Rus mənə inansın. Rus mənə inanırdı və bütün sirrini mənə deyirdi. Mən də rusun bütün çikini, bikini tırlağını öyrənməkdən ötr Əfqanistan dedim ki, gəlin öz xalqıma tədqiq eləyim. Xalqım də gördüm bunu başa düşmür. Başa düşmək istəmir. Bilirsiniz. Ona görə Aha, buyurun. Yox, siz danışdıqça açıq ömən sizin verdiyiniz o informasiya haqqında hələ fikirləşirəm. Yəni əslində bizim əhalimiz də biraz ehtiyatlı olmalıdır. Məsələn ki, mənzillərini verəndə ə, Rusiyadan gəlmələrə özləri də ayıq-sayıq olsunlar. Yəni sorğu-sual etsinlər, hardan işləyir, nə, nə vaxt gəlib və s. Yəni bunu cəmaət özü də biraz bu məsələdə ayıq-sayıq olmalıdır. Mən rast gəlirəm Facebook-da belə postlara görürəm ki, məsələn, deyir düşmənə verərəm, sənə verməram və ya qoy boş qalsın, amma sənə verməram. Yəni biz cəmaətimiz özü də bu məsələdə bir az selektiv yanaşmalıdır. Ə hər şey ola bilər. Yəni dediyimiz kimi əsas garantor hakimiyyətdədir. Yəni nə qədər Azərbaycandan rus ordusu çıxsa da, necə çıxıb o yerdə qayıda bilər? Yaxud da qayıtmasına da ehtiyac yoxdur dediyimin kimi. Mən sizə göstərdim onların... necə mən. Bə... Necə edirlər? O türməramlıların içində sifətimi gördünüz də. Türkməramlı idim də. Türkməramlı olmuşam da. Ötür, bitin cikini, bitin Rus öyrənməkdən ötürü Rusun bütün cikini bilməkdən ötürü. Rus də məni açırdı. Sizini açırdı. Çünki hamısı bunlar alkogoliklər idi. Başa düşürsünüz? İsveçer mə çoxla bağlı. Əslində İmam Ələv özü də etiraf etdi ki, copla bağlı başımız də ağrayacaq, biz bilirik bunu və dördən də hər həftə biz bu cür yazıları dərrc olduğunu görməkdəyik ki, Azərbaycan da cop ərəfəsində nələr baş verir. Məsələn ötən günlər ərzində jurnalistlərin Bakıya gəlməsi çətinləşdirildi. Artıq indidən seleksiya başlayıb, nəbəli əlavə şərtlər qoyulur ki, mətbuat xidməti bu məktubları göndərməlidir və s. Eyni zamanda biz başqa bir dalğanda getdiyini görürük. Məsələn, artıq əvvəl şadlıq sarayları üçün məlum oldu ki, belə bir qadağa qoyulub ki, toy keçirmək olmaz, evlənmək olmaz bu həftə məlum oldu ki, məktəblərlə bağlı qərar verilir ki, məktəblər də bağlı olacaq, onlara əlavə tətil veriləcək. Mən şibə etmirəm ki, bu universitet və ali təhsil ocaqlarına da aid olacaq, sadəcə bu hələ deyilmir. Əslində əsas ə, hədəf elə ali təhsil ocaqlarıdır, tələbələrdir. Bunu sizin münasibətiniz, yəni belə bir ölü ə, ölkə, ölür, ölü şəhər yaradı, butaforiya, COP29. Nə deyənirsiz sizcə bunların arxasında? bunun arkasında sizin de benim bütün düşündüklerimiz bunu diyebilirim. Saymak ne kurtarmaz? Bel. Evet. Bel. Evet, doğru. Yeri gelmişken yani Sevinç Hanım. Bugün de ad günümde. Oh. <laughs> Ə təşəkkür edirəm. Məhz bu özəl gündə siz bu gün xalqımızla münasibətə gəlmisiniz. Yox, mən bu məad gününə bir şey. Bu günü bizimlə keçirmirsiniz, keçirirsiniz bizim kimi bu iki qada Əhmədov oldu, həqiqətən. Bəli, bəli. Yox, bu gün sizin fikirlərinizdən də mən əl-xüsusda əvvəldə bu Türkiyənin roluna bağlı mən bu gün bir ziyaalı gördüm efirdə. Siz bəzən onu tapmaq çətindir. Yəni əli çıraqlı, heç nə yox, sadəcə olaraq bir vicdanını adam axtarırsam. Ziyalı vicdan deməkdir mənim aləmimdə. Mən bu gün bir vicdan eşitdim. Hansısa fikirlərinizlə razılaşmaya bilərəm. Siz özünüz -öz -öz, ki, əvvəllər mən sizə nələrisi demişəm, nə bilin filan kəsə bağlıdır. Amma bilirsiniz, vicdan elə şeydir ki, o ya var ya yoxdur. Bu gün biz qarşımızda nə, bir, da siz, bir danışan vicdan gördük. Mən efirə çıxmışdan qabaq deməli Mən gəldiyim 7 ildir da. Kimlər ki vardı, hamısının dəstəsinin yığdım, baxdım, öyrəndim. Gördüm kim kimə terapi işdir, kimə terapi işdir. Əli adamları gördüm, başqa yerdə işləyənləri səsimi çıxartmadım. Bilirsiniz, həm adamlar da deyən, yəqin inanırlar mənə. Yox. Məndə dedim ki, bu satqındır, bu bunun üçün pul Allahdır, bunun üçün hər şeydir. Sevinəsəm mən ömürdə pul dalcan qaçmamışam. Heç zaman Onu görəndə maşınıq var, nə bağım var, heç nə. Gözəl kitabxanam var. Heç vaxt belə şeydən dalınca qaşmamışam mən. Bir siz şey, ömrü boyu almışam valyuta almışam, 25 il valyuta almışam mən Zarafat Dövləyə. 25 il valyuta almışam. Məmmədiyarov deyir ki, mən akademik balasıyəm, özüm də bizneslə məşğul olmuşam. Əvvəla atası bu müxbir üzvü idi, öyrənə yaxın verdilər buna akademikliyə. Mən akademik balasıyəm, öz də Bəxtiyarın oğluyam. İllər içindən kitab çıxırdı. Özüm də ömrü babalıq almışam. Həmişə də pula ehtiyacımız olub. Heç vaxt da puldan qaşmamışam. Telefonum da mənim göstər, telefon adi telefondur. Belə şeydən qaşmamışam. Bu adi şeylərdir. İnsan görə özü daxilən zəngin olsun. Mən demirəm daxilən zənginim, yox. Müəyyən qədər Buna göre bir sizin minnettarıq İsmail Değer Bey. Bir sizin İsmail Değer təbrik eləmək istirəm, doğum günü sağ olun. Neçə yaş? 70. Ooo yübilersiz siz hem de bugün. Evet. Oy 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 oy. <laughs> super, super. həqiqətən <laughs> sizə neçə yübileyler arzu eliyorum. Biraz Allah elemesin, Allah elemesin. E, yo, o ne demek? Yetmişten çok yaşanan demeli her gün Allah'a ne Yo, bu ne demekti? Ben ele size yübileyler arzu ederim ki özüm de yübileyi iştirak akeliyim. Amin. Allah <laughs> koysa. Amin. Ben burada biraz öz Amin. marakımı da gidirem. İnşallah Amin. bakımızda, inşallah. İnşallah. Yani. Allah da oradan da size uzun ömür versin. Hoş gəlmisiniz, başqa ham diger. Çox sağ olun. İnşallah ki nəvələrinizin toyuna görəsiz. Neçə nəvəbiz var? 2 nəvə. 2 nəvə. 2 nəvə. Allah onların dininin toyuna gəlməsə qismət. Sizdə nəvə var? Hələ ki yoxdur. İşləyirik onu zərtə. Bəli. Gələrsiniz sizə nəvə görəsiz. İnşallah, inşallah. Ar Allah sizə arzularınızı gerçəklətsin. Sizə də Leyla xalmadır. Həqiqətən çox minnətdarıq. Yəni çok millətin qaymaqlarısınız. Bu gün So, bizim qarşımızda ə, Bəxtiyar Vahabzadənin oğlu danışırdı. Yəni onun qeyrəti danışırdı. Mən həqiqətən xatırlıram ki, o Bəxtiyar Vahabzadənin desən papiroza çəkirdi eləmi, hə? siqaret çəkirdi. Çox elə çəkirdi, belə çox çəkirdi. Mən də çəkiram. Günə 2-3 çəkiram. Gərək çəkməsiniz amma biz sizi və xatırlıram ki, ə, o studiyada, bizim o ə, Bakı studiyasında 20 yanvarla bağlı Bəxtiyar Vahabzadənin siqaretin tüstüsü. Amma həmin anda o necə bağlılanan idi o tüstü? Çünki o da ordan da bir yanırdı. Iç İçərədən bir gənğ var idi. Biz B hamımız o tüstü ilə bərabər idik Bəxtiyar bəyinə, Vəxtiyar Baxdər Vahabzadəyə. Həqiqətən də bu gün mən qarşımda nə, nə qədər şadam ki, siz onun həqiqətən də adını davam elətdirirsiniz. Adına çox sağ olun, minnətdaram verdiyin dəyərə görə. Çox sağ olun. Bunun üçün Para atdığınız barədə, yubileyiniz mübarək olsun. Neçə-nəçə xoşbəxt illərə. Sizə azad Azərbaycanı da yubileyiniz qedətmə arzu edirəm. Demokratik Azərbaycanı. Çünki biz biz bunu haqq edirik. Bizim bu haqqımızdır. Elə mənim də, vallahi Amerika demokratiyası mən siz də yaxşı olacaq. Mənə burada burada mənə ehtiyacوقdur. Mən hələ doğma Azərbaycanlı olmaq və Amin. Azərbaycanımızın demokratiyasına xidmət etmək istəyirəm. İnşallah Azərbaycanın içindən, inşallah bütün arzularımız gerçəkləşəcək. Mən sizə çox minnətdaram mən bu gün. Çoxdur, mən də həm minnətdaram çox. Kanalıma yayına gəldiyiniz üçün. Çox sağ olun. Çox sağ ol. Çox sağ ol. Minnətdaram, çox sağ olun. Sağ olun.